sürecek size güzel bir seher. En güzel hislerden Taz Show efirinden. İzleyin bizleri Taz Show, gelin ekrana güzelim. Saat 10 tamamda Taz'ı rezin alın en hoş arzularıyla. Böylece o değil sabahınız hayır. İzleyin bizleri Taz Show, gelin ekrana. Hanımlar ve cenaplar, karşılayın Tacire Zeynallı. Salam sabahınız seyir olsun. Ekran karşısında eleşen bütün Taç Show tamaşaçılarına sevgi dolu gün dileyerek. Salamlaşdım, fikirləşməm lazımdır ki, görək mənə nə qaldı. Nömrələr deyil, nömrəmiz deyildi. Salamlaşdıq. Yeni ifa, yeni bəstə, yeni ildə, çox gözəl. Kimin fikri idi? Bilirəm ki, dördlükdə qərara gəlirsiniz. Sözlər, bəstə, yəni bir deyin görək. Çox gözəl. Mənə də sürpriz oldu. Düyümüzün yəni fikri idi. Belə bir ifa ərsəyə gətirmək. Çox əla, supersiz. Sonra da şikayət edirəm ki, bu uşaqlar işləmirlər. Məşq eləyirlər, ortada da bir şey yox. Yəni, necə yox? Yeni-yeni musiqilər, bu arada ikincidir, hə? Yəni, qısa müddətdə. Bəli, ikinci təhsil olunmaz. 31-i bizim deyəndə sizin ifanız. Bir də bugünkü. Bəli. Əla. Kim yazıb sözlərini? Hamımız birlikdə, hamımızın. Hər əniz bir söz demişsə, necə gözəl. Hər əniz bir söz, bir bəndini yazmış hər əniz. Əla, supersiz, uşaqlar çox gözəl. Belə də davam eləyin. Nömrəni dedisə, bəlkə mən də xatırladım. 264-12-12. Əla, super. Bugünkü mövzumuz isə onda mən açıqlayım. Elə deyirəm ki, bəlkə bir dəfə də nəyəsə, hər səhər mövzumuzda açıqlayasız, sponsorumuzda deyəsiz. Mən də qalsın bir qonaqları təqdim eləyim, sonra söhbətim eləyim. Necədir? O sizə qalsın. Elə, qoy o mənə qalsın. Hə, onda da mən neyəcəm, elə burada dayanmalıyam da qonaqları təqdim eləyənə qədər. Əla, təşəkkür edirəm, çox sağ olun. Bugün deməli, qış fəslində Dəriyə qulluqdan danışacaq. Çünki bizim çoxsaylı tamaşaçılarımızın istəyidir bu. Çünki xanımlar hər zaman gözəl görsənmək istəyirlər. Ancaq qışda bu biraz problemdir. Qışda hansı ki dərimiz bu qış fəslinin soyuğuna, istisinə, nəmli havasına məruz qalır və ciddi qulluq tələb edir. Bu zaman nələrdən istifadə etmək lazımdır, necə düzgün qulluq etmək lazımdır, bugün bu haqda danışacaq və hər kəsi maraqlandıran 2016-cı ilin ümumi gündəlik makyajından, saç düzümündən və ziyafət makyajından olacaq bizim söhbətimiz. Yəni, diqqətli olun. Başqa, əgər sizin də suallarınız olsa, sizi də maraqlandıran hansısa problemlərin cavabını almaq istəsə, 022 uşaqlar qeyd etdiyi kimi 264-12-12 nömrəsi aktivdir, buyurub zəhv vura bilərsiniz. Və deyirəm, vaxt itirmədən keçək bizim qonaqlarımızı təqdim eləməyə, çünki deyirəm ki, burada vizajist, bu da kosmetolog olanda biz istədiyimizi çatdıra bilmirik. Ona görə də istəmirəm ki, bugün vaxt itirək. Hər zaman olduğu kimi bugün dəyərli məsləhətləri ilə qoy belə deyim, bizim kosmetologumuz Zita xanım buradadır. Sabahınız xeyir olsun Zita xanım. 2016-cı ildə ilk dəfədir görüşürük. Yəni, burada studiyada. Elədir, elədir. Sabahınız xeyir. Mən də hər kəsi salamlayıram. Əlbəttə, gec də olsa hər kəsi yeniliklə təbrik edirəm. Və siz çox gözəl bir mövzu seçmişsiniz bugünkü gündə. Yəni, bütün xanımları, ümumiyyətlə, hər kəsi maraqlandıran bir
mövzunun biri budur ki, həqiqətən də qış aylarında çox çətindir üzə qulluq etmək. Və necə qulluq etmək lazımdır ki, əksinə biz onun əks tərəfini görməyək. Artıq da soyuq aylardır, şaxtadır, havanın soyuqluğu ilə əlaqədar olaraq bizim dərimizdə biz çox quruluq hiss edirik və bunu qış zamanında bu aylarda necə aradan götürmək lazımdır? Yəqin ki, mövzumuz bu olacaqdır, Tacirə xanım. Bir daha da hər kəsi salamlayıram və doğrudan da mən bunu qeyd eləməsəm olmaz. Əlbət ki, musiqiçilərimiz də yeni ildə doğrudan da gözəl sürprizlər, yeni ifaları ilə sizi də salamlayıram. Sizə uğurlar, bu il sizə çox düşər olsun. İnşallah deyir, ilə necə başlayırsansa elə də davam edirsiniz. 2015-in sonuncu günündən elə başlamışsınız ki, ümumiyyətlə elə gələn gündən çox gözəl başlamışsınız, çox uğurlu başlamışsınız ki, bu müddət ərzində, yəni ki, bilirsiniz ki, sizi çox sevən tamaşaçılarımız var, çox yolunuzu gözləyən tamaşaçılarımız var ki, artıq siz özünüzü doğrultdunuz. Yəni ki, bu aralar o qədər də doğrudan da indi ifa olunmuş ifaları götürüb üzərində işləyib ifa etmək bu asandır. Ancaq yenidən nə isə bir şeyi qısa müddət ərzində yaratmaq özdə sizin yaşda bu çox böyük şeydir. Və vizajist, stilist Aynürə xanım Həsənova bugün bizimlədir. Sabahınız xeyir olsun. Aynürə xanım, necəsiz? Sabahınız xeyir olsun. Hər kəsin sabahını xeyirli, nurlu, bərəkətli açılmağını arzulayıram. Çox sağ olun Tacirə xanım. Yaxşı. Aynürə xanımı tanıyan gündən mən ümumiyyətlə Zita xanım hardasa ildə bir dəfə saç düzümümü dəyişərdim. Yığımlarla nə isə bunu dəyişərdim. Aynürə xanımı tanıyandan ayda bir dəfə nə isə deyəsən elə bütün əl işini mənim üzərimdə yoxlayır. Nümunə mənəm. 2016-cı ilin ilk günündə zəng vurdu və söylədi ki, 2016-cı ilə necə çıxacaqsan? Dedim, necə çıxacam? Yenə buruqlu saçlardan, köhnə saçlardan biraz saçımı yenə də açacam düz halda. Dedi, yox, gözəl bir saç düzümü fikirləşmişəm, 2016-cı ilin dəbidir, 80-ci illərə qayıdaq və gəldi. Ömür boyu etmədiyim qısalıqda saçımı qısaltdı. Əlinə sağlıq, ancaq bu düzümə 2 gün lazım oldu ki, mənə alışam. Heç vaxt gəzdirmədiyim saç düzümü, alışmadığım saç düzümü etdi edəcəyini. Ancaq doğrudan da özümü o qədər yüngül, o qədər dəyişik hiss elədim ki və paylaşdım şəkillərimi, daimi tamaşaçılarımızla fikrini aldım. Hər kəs müsbət fikir söylədi, Zita xanım. Bəli, yəni, mən də öz fikrimi bilinəri sizi gördüm. Alışdırdı məni buna. Yox, mən ümumiyyətlə özüm efirdə olmasam da sizin verişlərimizi, yəni bizim verişimizi demək olar ki, izləyirəm. Və sizi doğrudan da bu ildə belə yeni formada olduğunuz, düzdür, mən öz fikrimi bildirim ki, siz heç bir zaman belə qısa saçda olmamışsınız. O da Aynürə xanımın doğrudan da böyük bir fantaziyası var. Yəni o qədər öz işini sevən bir biz bir yerdə işləyirik, bir məkanda çalışırıq. O qədər öz işini sevəndir, öz üzərində çalışan bir insandır və sizə belə bir gözəlliyi təklif edibsə, sizə bu çox gözəl yaraşır. Ancaq siz mən yenə də Aynürə xanıma da bildirdim ki, yəni Tacirə xanım üçün bu saç düzümünə öyrənmək bir zaman lazımdır. Ancaq 2 gün müddətində alındı. Çox gözəl, sizə çox gözəl yaraşır. Ümumiyyətlə, yenilik hər bir qadına məsləhətdir. Mən elə gəlir ki, tək dönəndən yox. Əlbəttə, nə qədər özünə bir düzümdə baxmaq olar, bir saç rəngində baxmaq olar. Düzdür, elə məqamlar var ki, məsələn, hər bir qadın risk etməz ki, saç boyasının rəngini dəyişə, ya düzümün dəyişə, məsələn, mənim kimi. Aha. Ancaq sizə, sizin, əlbəttə, amma sizin gözəl saçlarınız var. Amma bir şey də var ki, yəni biz risk eləməsək nəyəsə də, heç vaxt bilə bilməyirik ki, bu bizə necə yarışır. Bəli. Siz narahat olun, biz özümüzü siz necə fantaziyalarınızı mənim üzərimdə gerçəkləşdirərsiniz artıq. Yox, sizə çox gözəl yaraşır, yəni bir daha da bunu vurgulayım ki, çox dəyişildiniz. Və yeni ildə insanlar doğrudan çalışmalıdır ki, ümumiyyətlə, biraz dəyişiklik eləsin. Sizə həyatınızda da, şəxsi işinizdə də, ümumiyyətlə, hər işinizə dəyişikliyi, gözəlliyə doğrudur, mən şəxsən arzulayım. Aha, çox sağ olun Zita xanım. Mən niyə görə bunu dedim? Yəni, nümunə olaraq özümü göstərdim. Çünki doğrudan da birinci gün işə gələndə artıq özümü çox rahat, çox dəyişik hiss elədim və fikirləşdim ki, hər kəsin diqqətini çəkəcəm. Bu nədən irəli gəlir? Yəni, insan elə bil ki, yeni nəyəsə bir şeyə qədəm atanda özü də ruhən də cavanlaşır, ruhən də yeniləşir. Ona görə nə istəyirsinizsə, risk eləyin, yəni dəyişin, gözləməyin yeni il gəlsin, gözləməyin bayram gəlsin. Yəni ki, ara sıra mütləq biz hər zaman burada, məsəl üçün, gözəllik üçün məsləhətlərimizi veririk ki, baxımlı olasınız, gözəl olasınız. Ancaq hər bir qadının haqqıdır ki,
həmişə salona geçsin, gözəllik salonlarında olsun və həmişə də oradan razı, gözəl çıxsın. Ancaq bizim məsləhətlərimiz yeri yerində olacaq, çünki biz tək salona getməklə bir dəfə, iki dəfə, üç dəfə orada aldığımız məsləhətlərlə özümüzə qulluq eləsək, bu yetərli olmayacaq. Əgər gözəl görsənmək istəyirsinizsə, daim dərimizə, saçımıza, bütün bədənimizə qulluq etməliyik. Necə? Bunu artıq Zita xanım özü deyəcək. Mən istəyirəm dəridən başlayaq Zita xanım. Buyurun. Ümumiyyətlə qışda ən çox fikir verdiyimiz nə olmalıdır? Mən verişin əvvəlində də qeyd etdim ki, hansı ki qışın o problemləri var, dərimizə təsir göstərdiyi. Bunun istisi var, soyuğu var, nəmli havası var, küləkli havası var. Bu vaxtı biz necə qulluq etməliyik? Bilirsiniz Tacirə xanım, hər kəsimiz əlbəttə havanı soymağı ilə əlaqədar. Bir anlığa belə düşünək, məsələn, artıq da havalar soyuq. Biz ümumiyyətlə, nə qədər də hava bizə xoş olsa da, yəni biz çox az bir zaman havada oluruq. Çalışırıq ki, əgər hava soyuqsa, çox vaxt biz otaqda keçirdək, yəni işlədiyimiz yerdə, yaşadığımız yeri daha da çox istəyirdək. Və bilirsiniz, havanın belə kəskin havanın dəyişməsi ilə bizim üzümüzdə çox böyük bir quruluq əmələ gəlir. Çox xanımları düşündürür ki, yəni biz nə etməliyik ki, tək dərimiz bizim üzümüzdən ibarət deyil. Yəni açıq hissələrimiz, dodaqlarımızdır, göz ətrafımızdır, üzümüzdür, əllərimizdir, boyun hissəmizdir. Onlar daha da çox havada, yəni açıq bir, biz onu heç nəyə bağlaya bilmirik. Saçlarımızın özü, yəni birdən görürük ki, sərt havada, amma biz unuduruq ki, yəni bu sərt havada bizim saçlarımızın tökülməsi ilə əlaqədar, saçlarımızın dibləri quruması ilə əlaqədar, yəni biz belə bir hallara rastlaşa bilərik. Və bunu nə etmək lazımdır? Bəzi xanımlar düşünürlər ki, nə qədər onlar çox yağlı kremlərdən istifadə etsələr, onda o quruluğu aradan götürmək olar. Dərinin quruması nə deməkdir? Yəni, qocalığa doğrudur. Mən sizi inandırıram ki, elə bir 30 yaşında, 35 yaşında xanımlar müraciət edir. Həddindən artıq o qədər dəriləri qurudur ki, üzlərində qırışlar əmələ gəlir. Ümumiyyətlə, sual verirlər ki, hansı kremlərdən istifadə etmək olar qış zamanı? Qış zamanı ümumiyyətlə, tək yağlı kremlərdən istifadə etmək lazım deyil. Nədən? Məsələn, biz çox yağlı kremlən istifadə edərək və yağlı kremlən istifadə edirik, biz açıq havaya, yəni soyuq havaya çıxan kimi bir anlığa gözümüzün qarşısına gətirək ki, yəni soyuğun təsirindən hər bir kremin tərkibində su var. Bunu hamımız bilirik. Və o soyuqla sunun, deməli, biz rastlaşmırıq. Yəni, haradasa görürük ki, hətta buz dərəcəsinə əmələ gətirir. Və bizim dərimiz o zaman nəfəs almır. Bu da dərimizin, demək olar ki, qurumasına, qocalmasına səbəb olur. Hansı kremlərdən istifadə etmək lazımdır? O kremlərdən istifadə etmək lazımdır ki, qış zamanında. Mütləq-mütləq biz ümumiyyətlə krem etməmişdən, yəni üzümüzün qulluğu, üzümüzün təmizləməklə başlayır, hansı bir fəsildən asılı olmayaraq. Yəni biz üzümüzü təmizləyəndən sonra, təmizləmək deyəndə yəqin skraplardan. Yox, skraplardan da etmək olar. Bilir Zita xanım, ümumiyyətlə qışda skrabdan tez-tez istifadə eləmək olar, yoxsa necə? Bilirsiniz Tacirə xanım, skrabdan skraba da fərq var. Yəni, o skraplardan istifadə etmək olar ki, hətta ev şəraitində özünüzdə skrab vasitəsindən istifadə etmək olar. Bəli, mütləq lazımdır. Həftədə 3 dəfə də azı bir skrabdan istifadə etmək lazımdır. Nə üçün? Çünki biz qışda, yəni bu soyuq hava ilə rastlaşan bir var, bizim dərimiz demək olar ki, nəfəs almır. Və dərimiz nəfəs almayanda bizdə ölmüş hüceyrələr əmələ gəlir. Biz onu nə su ilə, nə heç bir tonik ilə, nə heç bir losyonla biz onu aparmağa mümkün deyil. Yəni, ev şəraitində hətta, məsələn, çalışmaq lazımdır ki, məsələn, bəzən satışda elə bir skraplar var ki, onların tərkibində iri də olsa, məsələn, qoz qabığından, fındıq qabığından biz onu hiss edirik ki, yəni üzümüz zədələnir bizim. Ondan biraz ehtiyatlı olmaq lazımdır və o insanlara ki, məsələn, məsamələri onların biraz böyükdür, problemlidir, yəni üzlərində çivzə var, üzlərində bir narahatçılıq var. O skraplardan istifadə etmək biraz ehtiyatlı olmaq lazımdır. Amma ev şəraitində hətta mütləq, məsələn, duzun özündən istifadə etmək olar. Çox narın bir duzu, yəni biz skrab əvəzinə səhər-səhər durub üzümüzü təmizləyə bilərik və ondan sonra qulluğa başlamalıyıq biz. Yəni skrabdan sonra biz üzümüzü yuyandan sonra, sonra toniklə siləndən sonra tonik nə üçündür? Çünki biz üzümüzü nə qədər də yumasaq,
suyun özünün de terkibinde ele bir qalıqlar qalır üzümüzdeki. Yani skrabdan istifadə edirik, bəli, suyla yuyuruq, sonra tonikdən istifadə edirik. Sonra da tonikdən, deməli üzümüzü qurulayandan sonra, bəli, tonikdən üzümüzü, ya əgər üzümüz çox yağlıdırsa, tərkibində spirt olan lasyonlardan, ancaq qış zamanı ümumiyyətlə kremlərdən mi, lasyonlardan mı, tonikin özündən mi, yəni hər demək olar biz aldığımız məhsulun arxasında onun tərkibində nə varsa orada yazılır. Tərkibində spirt olan məhsullardan biraz az istifadə etmək lazımdır. Çünki spirtin özü də dərini qurudur. Ancaq hansı kremlərdən istifadə etmək lazımdır? Bir daha da təkrar edirəm. O demək deyil ki, bizim üzümüz yağlıdır, indi qış zamanında quru olubdur. Mütləq və mütləq çox tərkibi yağlı olan kremlərdən yox. Və məsələn, əgər bizim üzümüzdə, məsələn, sizin, mənim üzüm yağlıdırsa və qış zamanı biz hiss edirik ki, biraz quruluq hiss edir. Elə kremlərdən seçmək lazımdır ki, demək olar ki, bir ton aşağı, ton nə deməkdir? Yəni, əgər yağlıdırsa, yəni biz krem əldə edəndə, məsələn, qarışıq dəri üstündə, üzərində yazılan kremlərin istifadə edə bilərik. Əgər dərimiz yağlıdırsa, qarışıq dəri yazılan bilirsiniz, kremlə... Yəni, əgər bizim dərimiz yağlıdırsa, daha da çox yağlı kremlərin istifadə edək, yox. Məsələn, üzümüz qurudursa bizim... Üzr istəyirəm, bax, elə mən quru dəri ilə bağlı sual verəcəkdim. Bax, buyurun. Üzümüz qurudur. Mənim dərim çox qurudur. İstifadə etdiyim, təbii ki, indi qış mövsümündə başqa bir kremdən istifadə eləyirəm. Yəni, üzümə düşən. Haradasa gözümü makyaj edənə qədər bir dəfə üzümü təmizlədikdən sonra həmin kremi çəkirəm. Bəli. Ancaq o krem mənə yetərli olmur. Yetərli təsəvvürünüzə olmur. Gətirin ki, yəni dəri o qədər qurudur ki, mən tonal kremdən istifadə edənə qədər yenə də həmin nəmləndirici bir kremdən istifadə edirəm. Bəli, mən buna görə də bunda vurğuluyuram ki, bax sizin dəriniz çox qurudur. Eləmi? Ya qış zamanı ümumiyyətlə qurudur dəriniz. Qış zamanı siz tamamilə çox yağlı kremdən istifadə etməyə İxtiyarınız yoxdur. Nə üçün? Hı-hı. Çünki yağlı kremdə istər-istəməz, məsələn, elə tərkibində, məsələn, mineral yağlar, mineral yağların tərkibi, yəni neft məhsullarıdır. Və siz saviyyə çıxan bir zaman daha da çox üzünüzü qurudursunuz. Hı-hı. Amma siz üzünüz sizin qurudursa, üzərində normal üz üçün olan kremdən istifadə etsəniz, məsələn, saçda olan kremlərdən, hı-hı, yəni biraz gözləyirsiniz, o tamamilə... Demək olar ki, sizin üzünüzü doyuzdurur. Ondan sonra da siz hansısa bir tonal kremlərdən, yəni dekorativ kosmetikadan istifadə edə bilərsiniz. Yəni o insanların ki, üzü tamamilə quruyubdur, onu kremlərlə yox. Yəni yağlandırıcı tərkibində, məsələn, hansısa yağlandırıcı meyvələr, ondan sonra yağlandırıcı yağlar, hətta piylərdən söhbət, o maskalardan istifadə etmək lazımdır ki, o quruluğu aradan götürsün. Ancaq hansısa bir krem, yəni mən haviyə çıxıram, üzüm daha da quruyur, əksinə. Əgər sizin üzünüz qurudursa və üzərində yazılıbdır ki, yağlı kremdir quru dəri üçün, o kremdən biraz siz ehtiyatlı istifadə etməlisiniz. Krem seçimində qış aylarında, yəni əlbəttə kosmetoloq krem seçimi haqqında fikrimiz bitmədi. Buyurun. Yəqin ki, əsas qulluq elə maskadan, kremdən başlayır dərimizə qış mövsümündə, hansı ki biz diqqətli olmalıyıq. Bu haqda danışacaq, ancaq bizim fasiləmizdən sonra nəinki dəriyə qulluqdan danışacaq. Mən bilirəm ki, yəqin ki, xanımlar həmişə dəbli görsənmək istəyir, gözəl görsənmək istəyir. Saç düzümlərindən də danışacaq, rənglərindən danışacaq. Görək 2016-cı ildə saçlarımız necə olsa biz daha cazibədar, daha gözəl görsənərik. Ancaq fasiləmizdən sonra. Thank you.
Çox sağ olun uşaqlar. Deməli indi keçirik 2016-cı ilin saç düzümlərinə və siz də kağız qələmlərinizi hazırlayın. Çünki Zita xanım yəqin ki tək məsləhətlərini verməyəcək. Bir az sonra maska reseptləri də verəcək ki, dərimizi necə nəmləndirək, necə yağlandıraq ki, daim gözəl görsənək. Yəni hazırlıqlı olun. İndi isə keçirik Aynurə xanıma. Buyurun Aynurə xanım, görək 2016-cı ilin, belə deyək, 2015-ci ilin son aylarında artıq dünyaca məşhur insanlarda yəqin ki, hər kəs onları izləyir, onlarda görür. Çox qısa saç düzümləri gördük ki, hər kəs saçını qısaltdı. Yəni 2016-cı ildə elə qısa saç düzümləri dəbdə olacaq. 2015-dən demək olar, 2016-ya keçid eləyəndə biz qısa saçlarla keçid elədik. Elə qısa saçlar daha dəbdədir bu ilki dəbimizdə. Yəni ki, dəb bilirsiniz necə, Tacirə xanım, istəyirsiniz geyim olsun, istəyirsiniz makyaj olsun, istəyirsiniz saç düzümü olsun. Hamısı bizim bir obrazımızdır. Yəni ki, biz bir istəyirik ki, hansısa da bir obrazı girmək üçün saçımızın formasını dəyişdik. Yəni, üstümüzə geyimizə dəyişdiksə də, yəni ki, həmən bir obraza giririk biz. Onsuz da, yəni, istəyir xarakterimiz nə olur olsun, necə olur olsun. Yəni ki, qıraqdan baxanda artıq sən saçlarının formasından, geyimindən tamamilə fərqli bir insan olub, amma tamamilə fərqli görünə bilərsən. Yəni ki, xanımlarımız özlərini hansı bir obrazda görmək istəyirlərsə də, mən məsləhət görərəm ki, o obrazı da girə bilərlər. Ancaq belə götürəndə elə xanımlarımız var ki, doğrudan da seçim qarşısında çətinlik çəkirlər. Yəni, bizim fikrimiz odur ki, hər zaman yəni sizi dəvət eləyəndə, elə çətinlik çəkən xanımlarımıza məsləhət eləyək. Necə? Bax, xanımlar var ki, uzun saçları var. Yəni, hər kəs bilir ki, birdən uzun saçdan çox qısa saça keçmək çox çətindir. Yəni, etap-etap keçmək lazımdır. Amma yararsız bir saçdır. Baxırsan ki, yəni, belə deyək də, süpürgə kimi uzanıb, yəni, qulluq da etmir. Ucundan kəsməyə belə, yəni ki, bu insan cəsarət eləmir. Heç bir mənası olmayan bir saçları saxlayırıq, qoruyuruq. Saçımızı boyanmayaq. Saçımızı fenləməyək, neynəməyək və siz dediyiniz kimi süpürgə yeyilmiş, özdə süpürgə kimi bir saçları saxlayıram. Heç bir, baxırsan ki, heç bir baxımı yoxdur. Baxımsız saçdır, onu da uzatmağın heç bir mənası yoxdur. Yəni ki, onu vaxtında qulluq eləsə, vaxtında o saçlara maskalarını eləsə, uclarından bir miqdar, mən demirəm ki, yəni ki, elə xanımlar ki, var ki, vaz keçə bilmir saçlarından. Yəni ki, bir miqdar 3 aydan bir, ən azından 3 aydan bir saça qayçı dəyməlidir ki, uclarından ən azından 1 santı qədər də, yəni ki, saçlarının uclarından kəstirsələr, o haçalanmanın qarşısını özləri alacaqlar. Sanırlar ki, kəstirməsək biz, bir şey eləməsək, düzdür, başa düşürəm xanımlarımızda. Çox, yəni ki, indi stilistlərimiz də var ki, kəsəndə maşallah olsun, ürəklə kəsirlər. Bəli, saçımızı ürəklə kəsirlər, amma elə özləri güvəndikləri stilistlərə getsələr, onlar xayiş eləsinlər ki, bir santı saçlarının ucu. Məsələn, zəriflik qadınlar klubuna müraciət etsələr, orada çox gözəl vizajistlər, stilistlər var ki, xanımlar o qədər insanın qulluğunda, müştərinin qulluğunda dayanırlar ki, yəni ki, çox saçının ucundan kəstirməzlər, az miqdarda kəstirərlər, 3 aydan bir kəstirsinlər ki, təzələnsin, haçalanmanın qarşısını ancaq belə yolla ala bilərlər. Yoxsa bu saçı, yəni el arasında bu saç qıran deyilir, haçalanma olur. Yəni ki, bu da bizim paltarlarımıza, yəni çox da indi qış mövsümüdür. Qış mövsümündə biz yun paltarlardan istifadə edirik. Yun paltarlardan da istifadə edəndə saçlarımızı tökürük, sürtünmə olduqca orada elektrikləşmə əmələ gəlir. Elektrikləşmə əmələ gəldikdə də saçın ucları daha çox quruyur və haçalanır, saç qıran əmələ gəlir. Və xanımlar özləri də başa düşə bilmirlər ki, mən fenləmirəm saçımı. Mən bizə müraciət eləyirlər də xanımlar ki, nə fen vurmuram, nə kraska vurmuram, amma yenə də haçalanmanın qarşısını ala bilmirəm saçlarımla. Yəni ki, onda gərək saçınızı həmişə hörükdə saxlayasınız və
Amma mən heç məhsuliyyət görmürəm ki, söyrükdə saxlasınlar, həmişə baxımlı olsunlar, baxsınlar saçlarımızı. Çünki saçlar elə bir şeydir ki, saçdır, makyajdır, bunu eləyəndə insan özünü rahat hiss edir. İnsan özün güzgüdə baxanda və yaxud da ətrafından ona gözəl sözlər deyiləndə, gözəl olduğunu deyiləndə artıq onun əhval-ruhiyyəsi dəyişir. Yəni, bütün xanımlar belədir Bəli. Ki, artıq onların əhval-ruhiyyəsi dəyişmək üçün də nəyə görə ki, Allah Taala bizə bunu verib və bizim bu kökü bizdədir, bunu istəsək qısa da kəstirə bilərik, istəsək uzun da saxlaya bilərik. Yəni ki, əsas odur ki, baxımlı olsun. Hı-hı. Baxımlı olmağa arzulayın. Çox gözəl. Bax, 2016-cı ilin dəbi qısa saçlarda. Ancaq bizim xanımlarımızın çoxu niyə risk eləmirlər qısa saç düzümlərdə? Çünki deyirlər ki, məsəl üçün, ziyafətə gedirik, yəni qısa saçları necə yığım eləyə bilərik, yəni uzun olandan sonra ən azından müxtəlif formalara, müxtəlif şəkillərə salmaq olar. Ona görə də risk eləmirlər. Ancaq... Yəni, ən gözəl saç düzümləri o qısa saçlardan alınır. Şərt deyil ki, qısa olsun. Yəni, uzun da saxlaya bilərlər xanımlarımız saçlarını. Uzun saxlayıb ona yenə də formasız saxlamağın heç bir mənası yoxdur. Yəni ki, onu uzun formalı kəsdirsələr və onu boyatsalar, yəni üzlərlərinə uyğun şəkildə. Bax, xanımlarımızın vazgeçmədiyi, mən çox rastlaşıram bizim, yəni gəlib müraciət eləyirlər. Baxıram ki, eyni rəngdən keçə bilmirlər bu xanımlar. Yəni ki, eyni rəng vizajdan mı deyim, eyni rəng saç düzümündən deyim. Elə bir rənglər var ki, adicə bu paltarımızda da bəlli eləyir. Elə xanım var ki, eyni rəng paltardan tutur və başqa rəng yoxdur bunun qarderobunda. Hə, bədən ölçülərinə görə dəyişən bir şeydir ki, məsəl üçün, bir az kilolu xanımların qarderobunda, yəni qara rəngdən başqa bir şey tapmaq olmur. Desəm, o kilodan yox, o daxilimizdən gəlir. Daxilimizdən gəlir. İnsanın daxilindən fikirləşirəm ki, bu ya 40 yaşdan sonra yaranır, qaraya biraz nifrət, ya da biraz kilolu olanda. Artıq biraz yaşın üstünə yaş gəldikcə xanımlar al-alvan geyinməyə üstünlük verirlər. Bəli, ümumiyyətcə, yəni ki, o da yenə də deyirəm, daxildən insanın öz içindən gələn bir şeydir ki, rənglər seçimi, elə bir rəng, sarı rəngdən tutalım ki, hər bir xanım istifadə edə bilməz. Mən amma rahatlıqla sarı rəngi geyinib şəhərdə hərənə bilərəm. Hı-hı. Yəni ki, bəzi rənglər var ki, xanımlar o rənglərə yəni ki, heç vaxt müraciət eləmirlər. Yenə də deyirəm, yəni ki, rəngli geyim bu ilin rəngi özə rəngarəngdir. Yəni ki, qırmızı rənglər, turuncu rənglər daha çox dəbdədir, siyara rənglər yəni daha çox dəbdədir. Yəni ki, bu il görəcəyimiz ən çox vizajda dodaqlarımızı bu il vurğulayacağıq, yəni ki, gözləri belə zəif işləyib, yəni ki, ən çox vurğuladığımız o, çünki çox yarki pomadalar dəbdədir artıq bu ildən. Yəni, bəzi xanımlar da var ki, baxıram ki, o rənglərə yəni, gedə bilmirlər, standart örgəşdikləri bir rəng. Mən məsləhət görərəm xanımlarımıza, hər rəngdən istifadə eləsinlər, yəni ki, istər paltarları olsun, istər saçları olsun, ən azından istifadə eləyib, bilsinlər ki, bu buna yaraşır, ya yaraşmır. Yəni ki, ən azından bir təcrübədən keçirtsinlər ki, yaraşır, yaraşmır. Yoxsa yəni bunu, yaraşmır deyib bunu kəsmək olmaz. Ya, elə xanımlar var ki, kəsirlər ki, yox, mənə yaraşmır. Mən deyim, xanım, siz oturun, mən sizi makyaj eləyim, siz baxarsınız. Sizə yaraşır və yaxud da yaraşmır. Sabahı gün o makyajı kim edəcəkdir həmin xanıma? Ona görə, yəqin ki, siz o sehirli əllərinizi xanımın üzərində gəzdirirsiniz, makyajı edirsiniz. Hə, eləyəndən sonra hətta mənlə razılaşırlar ki, hə, Aynur, düz deyirsən, heç biz peçə baxı, yəni ki, risk eləyib bu rəngdə pomadanı tutalım. Sürtməzdik, amma baxıram ki, çox qəşəng yaraşır. Bu da yəni, xanımlar gəlir, saçın rəngindən asılı olaraq dəyişir. Da, hansısa da bir vizajistin əlinə düşüb, bir dəfə qorxublar da. Yəni, ən çox rastlaşdığım şeylər budur. Bir dəfə qorxublar, yox, mənə deyir, göz makyajı yaraşmır, gözümə mənim çəkmək yaraşmır, sürmək yaraşmır, tutalım ki, kipriklərimi dolğunlaşdırmaq mənə yaraşmır. Deyirəm, necə bəyəm, mən baxıram axı, mən yəni ki, bir profesional olaraq baxıram sizə ki, sizə çox gözəl yaraşır özdə. Çalışıram ki, o xanımı yəni, yola gətirim, onu makyaj eləyirəm, makyajdan sonra onu ki, döndərəndə
güzgünün qabağında özü, Aynur, sən nə edin? Mənə çox gözəl yaraşırmış. Yəni ki, hətta belə deyən xanımlar olur. Ona görə bugün çalışacağım ki, xanımlarımıza məsləhətlərimi verim. Yəni ki, necə ev şəraitindədir. Yəni, hər bir xanımın vaxtı olmur. Elə görürsünüz ki, uşaqlı olur, neynir, salona gələ bilmirsə də. Yəni ki, ev şəraitində də özünə qulluq eləyib, özünə baxa bilər xanımlarımız. Çox gözəl makyaj edəcəksiniz. Əsas məsələ odur ki, yəni ki, biz qulluq eləmək istəyək. Bu, bizim daxilimizdən gəlsin. Dəyişmək o daxilimizdən gələndən sonra, yəni ki, çox gözəl nailiyyətlər əldə eləyə bilərik. Əla, onda mən deyirəm ki, sizi dəvət eləyərdim yerinizə. Çünki burada bizim bir xanımımız da var, hansı ki, Leyla xanım. Bugün makyajı, saç düzümünü onun üzərində Aynura xanım edəcək. Xoş gördük, Leyla. Mikrofon yoxdur. Ancaq hazırlaşandan sonra, artıq vizajın tamam olduqdan sonra keçərsən burada bir gözəl podiumda özünü göstərərsən. Nə makyaj, necə makyaj edəcəksən, Nürə xanım? Mən xarş edirəm ki, heç mən soruşmadan, əgər bu makyajı siz özünüz qeyd etdiniz ki, ev şəraitində hər kəs etsin, bacarsın, özünüz ilə danışarsınız. Hansı makyaj edəcəksiniz, nə edəcəksiniz, nədən necə istifadə etmək lazımdır? Mən xanımlarımıza məsləhət görürəm ki, yəni, vizaj eləməmişdən qabaq, dərilərini yaxşı təmizləsinlər, yəni, təmiz olduğundan əmin olsunlar dərilərinin. Çünki əgər dərimiz təmiz deyilsə də, sabah çətinliklərini biz çəkə bilərik. Yəni, göz ətrafı, yəni, əllərinlə belə göz ətrafı kremlərimiz başqa olmalıdır bizim. Gözümüzün ətrafı üçün mütləq-mütləq başqa nəmləndiricidən istifadə eləmək lazımdır. Heç vaxt, yəni, üzə sürtdüyümüz nəmləndirici kremi gözümüzün ətrafında istifadə eləyə bilmərik biz. Göz ətrafı başqa nəmləndirici kremlərlə, bax, bu şəkildə masaj kimi yedizdirmək lazımdır gözümüzə. Və üz üçün başqa kremlərdən istifadə edirik. Mütləq qış mövsimində isə də biz üz üçün mütləq, yəni ki, nəmləndirici kremlərdən istifadə edib, yaxşı-yaxşı yedizdirib, 5 dəqiqə gözləmək lazımdır ki, dərimiz yəni nəmlənsin. Yenə də bunu da masaj şəkilində əllərimizdən qubqadan istifadə eləməmək. Çünki nəmləndirici krem sürtürüksə də biz əlimizdən onu yedizdirmək lazımdır. Və yüngül şəkildə belə masaj. Yəni, üz hissəsini masaj elədikdə buradan altdan yuxarı hissiyə yüngül toçqalarla biz istifadə eləmək lazımdır. Yəni, tonalinidən qabaq artıq dərimiz nəmləndiyindən biz əmin olduq. Yəni ki, əmin olandan sonra başlayırıq vizajımızı eləməyə. Göz üçün. Xanımlarımız ən çox rastlaşıram ki, göz üçün, yəni ki, korrektordan istifadə eləmirlər. Çox xanımlarımız. Demək olar ki, 90% xanımlarımız göz korrektordan istifadə eləmirlər. Nə üçün? Yəni, bilsiz necə? Tonal kremdən götürüb üzə istifadə eləyib və gözün ətrafına tonal kremlərdən istifadə eləyirlər. Tonal kremdən gözün ətrafına istifadə elədikdə gözlərimiz tez quruyur, qırışmaya məruz qalır. Yəni ki, gözlərimiz qırışır. Ona görə lazımdır ki, tonal kremdən istifadə eləməsinlər. Xanımlar seçsinlər özləri hansı firmanı sevir, hansı bir şey sevir. Yəni ki, belə korrektorlardan istifadə eləmək lazımdır. Təbii ki, yəqin ki, bizim hansı ki, dərimizə düşən tondan istifadə eləmək lazımdır. Bir də göz ətrafı hissəmiz o qədər həssas olur ki, yəqin ki, həmin yaxşı bir firmanın bəli, xanımlarımız artıq özləri evdə istifadə eləyəndə bilirlər də hansı firmalardan istifadə eləyir kim. Yəni ki, ucuzlu kosmetikadan da mən istifadə eləməyə xanımlarımıza məsləhət görmərəm. Çünki bu dərimizdir. Nə tər ki, biz ən çox paltara o qədər pul xərcləyirik, yəni ki, geyimimizə, dərimizə nəyə görə ki, dərimizi xarab eləyək. Yəni ki, üzdə ən birinci gözə çarpan üz dərimizdir. Onu xarab eləməyə heç dəyməz. Yəni, lazımdır ki, yaxşı bildikləri bir yerdən alsınlar kosmetikalarını, keyfiyyətli kosmetikalardan istifadə. Az alsınlar, az istifadə eləsinlər, keyfiyyətli istifadə eləsinlər.
Həm də bir dəfə alandan sonra uzun müddət çəkmək olar. Bəli. Bəs nəmləndirici krem çəkdikdən sonra biz hansı ki göz kölgəsi eləyirik? Yəni o mane olmur ki, yoxsa çəkdikdən sonra bir vaxt lazımdır ki gözləyək, sonra biz kölgədən istifadə edək. Yəni ki, bir 5 dəqiqə vaxt lazımdır. Aha, bizə. Mütləq 5 dəqiqə vaxt ərzində elə bir dərimiz də o nəmləndirici kremi özünə çəkir. 5 dəqiqədən sonra yəni biz makyajımızı eləyə bilərik. Aha, çox gözəl. İndi bugün siz necə makyaj edəcəksiniz? Bugün mən xanımımızın yoxsa necə? Elə bir makyaj eləmək istəyirəm ki, xanımımız həm ziyafətdə istifadə eləsin. Həm yəni ki, sadə bir şey, hər şeydən istifadə eləsin, amma hamısına sadə olsun. Aa. Yəni ki, sadə olsun. Qıraqdan baxanda birinci bilirsiniz mən ən çox sevdiyim nədir? Qıraqdan baxanda heç vaxt xanımda yəni ki, üzündə çoxlu bir makyaj hissi olunmasın. Üzünə baxanda xanımın özünün gözəlliyi də hər yəni, şey var, çıxsın. Heç bir şey görsənmə. Bəli, təbiiliyi qorumaq daha yaxşıdır. Yəni ki, təbiiliyi qoruyacağam xanımımızda. Ən çox gözlərini, yox dodaqlarını vurğulayacağıq. Çünki bu il biz dodaq həmişə deyirik də, yəni ya dodaq vurğulanmalıdır, ya göz vurğulanmalıdır. İkisindən birini vurğulamaq lazımdır. İndi mən də xanımımıza ən çox dodağını bugün vurğulayacağım. Yəni ki, gözlərini biraz ona görə də zəif makyaj eləyəcəm. Aa, çox gözəl. Başlayın görək indi necə olacaq? Mən indi xanımımızı yavaş-yavaş makyaj elədikcə. Aha, nəysə bir şey xanımda, dəyişik olanda. Dəriyə qulluğun başqa növləri. Yox, mən başqa. Sizin sualınızı gözləməmişdən əvvəl. Müdaxilə edəcəksiniz. Çünki artıq bilirsiniz ki, mən də mən nəyisə gördükcə nəsə demək istəyirəm. Yəni Aynurə xanım makyajdan əvvəl etdiyi kremdən söhbət etmək istəyirəm. Çünki ümumiyyətlə qış aylarında da biz üzümüzdə krem seçimində mütləq və mütləq nəmləndirici kremdən istifadə etməliyik Tacirə xanım. Yəni çox yağlı kremdən istifadə etmək olmaz. Bir daha da təkrar edirəm. Biz soyuq zamanı yəni çox yağlı kremdən istifadə etsək və məsələn havaya çıxan bir vaxt daha da çox bizim üzümüz narahat ola bilər, daha da çox quruya bilər. İstər makiyaj haqqında, yəni görürsüz Aynurə xanım da makiyajın altından nəmləndirici krem vurmaq istəyir. Bir də bunu vurğulayım ki, diqqət etdim mən Aynurə xanıma. Düzdür, biz Aynurə xanımla Zərifli Xanımlar Klubunda hər ikimiz eyni bir yerdə çalışırıq və məsələn bəzən ona makiyaja gələn bir zaman o mənə yəni kosmetoloqa yönəldir ki, gedin üzünüzü yəni biraz ya maska nəmləndirin ya maska edin, ondan sonra əgər kimsə istəyirsə onun makiyajı doğrudan da çox qalsın üzündə, həqiqətən də dəri sağlam olmalıdır. Bəli, keyfiyyət olsun. Yəni Aynurə xanım istəyir lap belə ən bahalı kremlərdən istifadə etsin. Əgər onun dərisində problem varsa, onun makyajının gözəlliyi heç bir zaman o qədər də gözə çarpmaz. Yəni Zita xanım, əgər sizin yanınıza qalxırsa həmin xanım, yəni sizə müraciət eləyirsə, yəni qısa bir müddətdə nə isə bir şey eləmək mümkündür. Bəli, var elə bir maskalar ki, bəli, 10 dəqiqə ərzində yəni dərini canlandırmaq olar da, onlara biraz təcili maskalar deyirlər. Yəni göndərən bir zaman bir də bax görürsüz makiyaj edən bir zaman Aynurə xanım vurğulayır ki, göz ətrafına başqa krem vurur. Üz ətrafına başqa krem. Ümumiyyətlə dəri qulluğunda, istər qış aylarında, istər qeyri bir aylarda, yəni fəsillərdə biz üzümüzə vuran kremləri gözümüzün ətrafına vura bilmərik. Nədən? Əvvəla üzümüzə vuran kremi əgər biz göz ətrafına vursaq, bizim gözlərimizin altında, yəni hardasa şişkinliyə əmələ gəlir və gecə yatan bir vaxt biz mütləq və mütləq o kremi götürməliyik, bir salfet, quru salfetlə onu götürməliyik. Bilirsiniz, götürməsə səhər tezdən oyanan bir vaxt biz gözümüzün altında o şişkinliyi görürük. Şişkinlik nə deməkdir? Tuluqlanmalı. Hansı ki biz başa düşdüm, o gözaltı kremlərdən də istifadə etsək, onu əgər salfet vasitəsilə yox, onsuz yatan da mən başa düşdüm sizin fikrə. Əgər biz gözaltına aid olan kremlərdən istifadə ediriksə, o çox tez bir zamanda deməli bizim dərimizə çökür. Aha, dərə onu artıq yeyir. Ancaq üzümüzə vurduğumuz kremə əgər göz altına vururuqsa, deməli o hardasa o yağlılıq biraz çox və səhər duran bir vaxt biz görürük ki, gözlərimizin altı tuluqlanır. Səbəb axtarıq. Görəsən niyə belə olur? Səbəb Tacirə xanım, gün ərzində əgər biz normal düzgün həyat keçirdiriksə, məsələn çox gəziriksə, demək olar ki, məsələn də normal sakit bir həyat keçirdiriksə, bu şişkinlik gün ərzində bizdən gedir. Ancaq gözünüzün qabağına qarşısına gətirin ki, bu
yeri boş qalır və boş qaldıqca dəri sallanır və yeni-yeni qırışlar əmələ gəlir. Ona görə də ki, və bu qırışlar niyə əmələ gəlməsin? Bu haqda məsləhətlərimiz bizim fasiləmizdən sonra olacaq. Thank you.
sağ olun. Təşəkkürlər uşaqlar. Ümumiyyətlə biz hər zaman deyirik ki, hər bir xanım, hər bir insan gözəl görsənmək istəyir. Yəni ki, bundan sonra bizim ruhumuz gözəlləşir. Ancaq tək özümüzü gözəl görməklə biz ruhumuzu gözəlləşdirə bilmərik. Gərək bizim ətrafımız da gözəl olsun. Əgər ətrafınızın da gözəl olmasını istəyirsinizsə, ruhunuzun təzələnməyini istəyirsinizsə, onda ağ çiçəyimdən mütləq yanınızda bir dəstə gül olmalıdır. Çünki bilirik ki, güllərə baxdıqca da insanın ruhu necə ki musiqiyə qulaq asanda yenilənirsən, təzələnirsən, ruhun dəyişir. Elə də bax, çiçəklərdən insanlar çox müsbət enerji alırlar. Siz də Gəncə şəhər Şeyx Bahadin 35-də yerləşən ağ çiçəyimə gedin, gözəl beləcə bir buket alın, gətirin qoyun, özdə günlərlə qalır. Yəni, yenə deyim, bax, bu çiçəklər günlədir. Hətta ay da çəkir ki, düzgün qulluq etsəz, düzgün qulluq da nədir? Suyunu dəyişirik, saxlayırıq və bir ay müddətində bizim evimizdə gözəl ətirli qalırlar. Yox getmək istəmirsinizsə, sevdiyiniz bir insana sürpriz etmək istəyirsinizsə, onda bu əlaqə nömrələri vasitəsilə sifariş edə bilərsiniz. 022 256 46 56 055 155 16 00 055 585 16 00 Dəriyə qulluq biz bilirik ki, ən əsası ilk başlayır onun təmizlənməsində. Təmizlədikdən sonra isə əsas odur ki, düzgün krem seçək. Verilişin əvvəlindən Zita xanım kremlər haqqında danışır, çox gözəl məsləhətlərini verir, ancaq dəriyə uyğun krem seçimlərini qeyd etdi. Mənim üçün bir fikir maraqlıdır ki, Zita xanım, siz söylədiniz ki, dəri tipləri var. Yağlı, normal, quru dərilər. Bax, bəs yaşla əlaqəli biz bu kremləri necə seçməliyik? Yəni, yaşla əlaqəli siz demədiniz. Əgər mənim 20 yaşım varsa, misal üçün, mən nəyə baxırsınız? 20 deyil. Heç kim baxmadı. Rəşidin fikri başqa yerdədir. Deyirəm, əgər mənim 20 yaşım varsa, Rəşid birdən çöndü. Aha, əgər mənim 20 yaşım varsa, Zita xanım, dərim də qurudursa, mən necə krem seçməliyəm? Elə üzərində yazılan, məsəl üçün, quru dəri üçün, ya siz dediniz ki, normal dəri üçün quru dərilər seçməlidir. Burada yaşın əlaqəsi var, yoxsa necə? Çox böyük əlaqəsi var. Bilirsiniz, Tacirə xanım, siz çox gözəl sual verirsiniz. Bayaqdan elə mən gözləyirdim o sualı sizdən. Bəzən xanımlar, məsələn, kosmetoloqa müraciət edirlər. Kosmetoloqa müraciət edəndə, əlbəttə kosmetoloq onun dərisinin nə tipdə olduğunu, neçə yaşını ilk öncə ona sualı verir. Ondan sonra ona hansısa maskanı, hansısa kremi məsləhət görür ki, bunu edəsiniz. Yəni, bəzən kosmetoloqlarda, məsələn, özləri krem düzəldir, maska düzəldir və onlara müraciət edənlərə sırf özünə aid. Çünki kremlər var ki, sırf özünə aiddir, individual, yəni şəxsi kremlərdir. Ancaq o ki, qaldı ki, məsələn, heç kosmetoloqa müraciət etməsələr, məsələn, xanımlar belə düşünürlər ki, artıq qırış əmələ gəlməsə, heç bir kremdən istifadə etmək olmaz. Bu çox yalnız bir fikirdir. 25 yaşından sonra, ümumiyyətlə, hər tip dəri, yəni qurudumu, yağlıdımı, normaldımı, hansısa bir kremlərdən özünü, yaşına aid olan kremdən istifadə etməlidir. Bəzən belə xanımlar müraciət edir, Tacirə xanım, 30 yaşı var, məsələn, kosmetoloq utanır ondan sorursun ki, neçə yaşın var? Çünki onun görünüşü 50-40 yaşından çox böyük bir yaş verir. O da nədən? Üzünün quruluğuna. Yəni, bizim dərimizin qocalması üzümüzün quruluğundan asılıdır. Əgər biz vaxtı-vaxtında üzümüzü nəmlədirik, qidalandırırıq, bax, bayaq siz çox gözəl vurguluyursunuz ki, ilk öncə üzü təmizləmək lazımdır. Təmizləməkdən sonra üzü nəmləndirmək lazımdır və qidalandırmaq lazımdır. Sonra o sonuncu, məsələn, Aynurə xanım o gözəlliyi verir. Yəni, biz o demək olar ki... Yəni, dəri gözəl olandan sonra Aynurə xanım çətini çəkməyəcək. Xeyr, Aynurə xanım heç də əziyyət çəkməyəcəkdir. Və elə xanımlar var ki, ondan qani olurlar ki, mənim dərim gözəldir, şəffafdır. Çox az bir miqdarda, yəni krem pudradan, dekorativ kosmetikadan istifadə edirlər. Krem seçimində nəyə diqqət eləmək lazımdır? Məsələn, xanımlar var ki, 30 yaşı var və bunlar gedirlər saçda olan kremlərdə. Üzərində yazılıbdır ki, məsələn, indi yeni kremlərin artıq da məsələn belə yazılar, yaşı da qeyd edirlər. Məsələn, yazılır 40 üstə gəl, yəni 40-dan sonra, ya 35 üstə gəl, yəni elə kremlər var 50-55 üstə gəl. Yəni o yaşdan sonra bu kremlər məsləhət görür. Və belə bir xanımlar, məsələn, 30 yaşları var və düşünürlər ki, mən o kremi seçərəm ki, üstündə 50 üstə gəl, bu daha da çox mənə xeyir eləyər. Bu, heç də düzgün deyil. Yəni, hər yaşın özünə aid olan kremlər var. Nə üçün? Məsələn, 50 yaşında işlədən
işlenen kremler, hanımlar işlettiği kremler, onların tərkibi bambaşqadır. Onların tərkibində bizim üzümüzde, mesela yaşlı hanımların üzünde artık da bu yaşta o hormonlar çatışmır. Ölen hansısa, hücreler var. Hansısa bir ölmüş hücreler, yani gialuron turşusu. Ancak cavan yaşlarında bu demek olar ki əks təsirin göstərə bilər. Buna göre de krem seçiminde mütləq ve mütləq yaşı nəzərə almaq lazımdır. Yaşı nəzərə alınır, məsələn, qış ayları yenə də təkrar edirəm ki, xanımlar biraz yağlı kremlərdən kənar gəzsinlər. Və çox sual verirlər ki, xanımlar, məsələn, SPF, yəni qoruyucu kremdən qış aylarında istifadə etmək olarmı, yoxsa olmazdı? Mütləq olmalıdır. Bilirsiniz, biz elə bir... SPF hansı tərkibli, Zita xanım? Bəli, biz... deyim mən sizə bu saat. Məsələn, biz elə bir, demək olar ki, bölgədə yaşayırıq ki, həddindən artıq yay zamanı çox isti olur. Və çalışırıq ki, biz SPF, hətta 100, 100-dən də artıq, məsələn, 80-90 SPF, yəni onun qoruyucu faizidir. Ancaq ona da baxmayaraq, qış aylarında da biz günəşlə rastlaşırıq. Və soyuğun təsirindən, demək olar, şaxtanın təsirindən bizim üzümüz çox quruyur. Quruyan bir vaxt, yəni yenə də günəşə də çıxan bir vaxt, məsələn, bu da aiddir, çox xanımlar var ki, üzlərində pigment ləkələri var, yenə də qorumalıdırlar. Və SPF seçimində, onlar məsələn SPF 30, SPF 15, hətta indi dekorativ kremlər var, krem pudralar SPF var ki, tərkibli. Onlar bəli tərkibində yazılıb SPF 15, bəli. Onun özü də qoruyucu bir vasitədir. Yəni qış zamanında baxmayaraq ki, günəşin təsirini biz az görürük. Günəşin təsiri daha güclü olduğu bəli. Onda vaxtı, üzümüz bizim daha da çox demək olar ki, məruz qalır soyuğa. Bir de ki, məsələn, hər bir kəs bunu bilməlidir ki, düzdür, biz yay zamanı üzümüzü, dərimizi çox insanlar günəşdən qoruyur, özünün başqa problemləri olduğuna görə. Amma günəşin nə qədər ola bilər ki, yay zamanı ziyanı da varsa, o qədər də bizim günəşin bizim dəriyə, yəni dərimizin çox böyük ehtiyacı var. Yəni biz günəşdən çox da, hətta bax görürsünüz ki, qış zamanı bəzi xanımlar, məsələn, salari qəbul edirlər. Bəli, onun özü də düzdür, dərəcəsində demək olar ki, yəni dərimizin ona çox böyük bir ehtiyacı var. Bir daha da təkrar edim ki, Tacirə xanım, yəni krem seçimində, qış aylarında biz nəmli kremlərdən istifadə etməliyik. Göz ətrafı kremlərindən, göz ətrafı kremləri sırf o kremlərdən istifadə etməliyik. Üzə götürdüyümüz kremləri, yəni boyun nahiyəmizə onu işlədə bilərik. Ən çox da, deməli, bizim qış aylarında... Dərimizin xarab olmağını demək olara, solğunluğun, ondan sonra demək, qocalığı qış aylarında daha da çox rastlaşırıq. Və məsələn, biz artıq da soyuq aylara keçəndə yaydan çox, məsələn, görürük ki, bizim üzümüzdə haradasa rəngimizin bir rəngdə olmamağı, demək olmaz ki, üzdə ləkə, yoxsa pigment ləkəsi, yəni hər bir kəs üzün qorumayıbsa, yəni günəşin təsirinin altında üzümüzün belə diqqət yetirsə, görür ki, nahiyyəmiz biraz tünddür, yanaq nahiyyəmiz biraz açıq rəngdədir, çəhrayı rəngdədir. Yəni fərqlənir. Fərqlidir və bu zaman çox xanımlar ağardıcı vasitələrdən istifadə edirlər. Ağardıcı vasitələrin ən gözəl, deməli, pigment ləkəsinin aparmaq zamanı, yəni peeling vasitəsidir. Peeling, yəni qış aylarında biz mütləq və mütləq peeling etməliyik. Peeling nə deməkdir? Peeling dərinin yenilənməsidir, dərinin təzələnməsidir. Nə qədər də biz üzümüzü istər skraplarla, istər hansısa bir toniklərlə biz silsək, yenə də bizim dərimizin hansısa bir ölmüş hüceyrələri qalıq bir vəziyyətində qalır. Ancaq peeling, yəni ev şəraitində də peeling etmək olar. Salon şəraitində də peeling etmək. Məsələn, ev şəraitində kimsə istəyərsə, adicə təbii kofe var, biz onu içəndən sonra onun qalığı qalır. Bir xörək qaşığı ondan götürə bilərik, bir xörək qaşığı da baldan götürə bilərik və incitməyərək, üzümüzü incitməyərək ev şəraitində masaj hərəkətləri ilə biz peeling eləyə bilərik. Hətta məsələn, xüsusi belə bir əlcəklər var, biraz coddular, o cod əlcəklə biz onu etsək, yəni ev şəraitində bu peelingdir. Xüsusi dərini, üz dərisini masaj etmək üçün əlcəklərdir, yoxsa siz yox, məsələn, biz, məsələn, duş qəbul edən bir zaman yəqin ki, hansısa bir əlcəkdən istifadə edirik, o biraz cod.
odur. Yəni biz onu üzümüzə də edə bilərik. Ancaq yenə də bilirsiniz Tacirə xanım, biz çox ev şəraitində çalışırıq hər zaman. Amma salon şəraitində, məsələn, demək olar ki, turşular var. Ya meyvə turşularıdır. Məsələn, o sırf onlar pilinqdən ötürü düzdür. Onu ev şəraitində heç kim edə bilməz. Onu mütləq və mütləq kosmetoloq özü etməlidir və o məsələn 10 dəqiqə, 15 dəqiqə zaman aparırsa, o kosmetoloqun nəzarəti altında olmalıdır. Qış aylarında üzünüzün, dərinizin gözəl olması üçün ən gözəl vasitə pilinq vasitəsidir. Yəni pilinq də budur ki, yəni kosmetoloq sizin üzünüzə baxaraq əlbəttə 3 dəfəmi, 4 dəfəmi sizə məsləhət görərsə, o heç bir ağrısız bir yəni ayda bunu bölməlik 3-4 dəfə yoxsa təzəm yəni ki yox, bir neçə gün yəni onu kosmetoloq artıq baxandan sonra ola bilər 3 gündən bir, 5 gündən bir, bəli, dərinin çünki dərinin elə bir həssas dəri var ki, məsələn o turşuları üzə edəndə görürsünüz ki, qızartı biraz çox qalır. Yəni o göz qabağında insan o qədər dərisi cavanlanır, o qədər gözəlləşir. Çünki köhnə dəri ilə biz vidalaşırıq, yeni bir dəri əmələ gəlir. Ev şəraitində mən dediyim pilinq də bu olar. Yəni o ev şəraitində yəni ev şəraitində qış mövsümündə həmin pilingi biz biz onu bədənimizə də edə bilərik. Hansı aralıqda yenə də təkrarən deyirəm ki, soyuq aylarda. Bildim. Yəni soyuq ki, soyuq aylarda. Məsələn, 5 gündən bir. Bilirsiniz, onu lap 5 gündən bir, 3 gündən bir etmək olar. Əgər sizin dəriniz həssasdır, bir dəfə pilinq elədiniz, gördünüz ki, qızartı bir neçə müddət keçib getmirsə, yəni üst-üstə onu etmək olmaz. Yəni dərini heç cürə narahat eləmək olmaz. Bir sözlə deyəcəm, buyurun. Siz dediniz kofedən istifadə eləmək lazımdır. İndi dəmlənmiş kofeni bilmirəm, yalançı olaram. Ancaq dəmlənməmiş kofeni skrab kimi istifadə eləyəndə dərinin rəngi dəyişir axı biraz. Yox, bilirsiniz, biz bilirsiniz hansı kofedən mən söhbət açıram. Yəni sırf üyüdürük, üyüdürük, dəmləyirik. Onun o dibi qalır, dibi yəni, qalır. Əsl kofeni üyüdürük, dəmləməmişdən əvvəl, yəni ki, şəxsi təcrübəm, skrab kimi istifadə edirəm, doğrudan da elə bir qan dövranı da gözəl olur. Mən sizə nə deyirəm, masaj, siz üzünüzü masaj eləyəndə bəzi insanlar masaj sözünü... Nəinki üzümüzü, hətta məsəl üçün bədənimizi də, yəni ki, bax, adi üzr istəyirəm, sözünüzü kəsdim, adi duş qəbul edəndə normal bir duş qəbul eləyək çıxaq, indi gündəlik, ancaq biri də var 2-3 gündən bir hansısa skrablardan istifadə edirsən, artıq ondan sonra hiss eləyirsən ki, nəysə bütün qan devranın yəni ki, gözəlləşib bədənə baxanda artıq onu hiss eləyirsən. Ancaq kofedən istifadə edəndə şəxsən mən kofedən skrab kimi istifadə edəndə tündləşir dəri. Yox, sizə elə gəlir. Əgər siz kofeyə, o üyüdülmüş, içilmiş kofeyə məsələn biraz bal əlavə eləyirsiniz. Siz məsələn bir çay qaşığı qədər də xama, yağlı xama əlavə eləyə bilərsiniz. Bəs onu bitki yağı ilə əvəz eləsək? Bitki yağı da əlavə. Əgər evdə məsələn bilirsiniz mən bəzən zeytun yağı deyirəm Tacirə xanım. Yəni elə yağlar var ki, yəni biz satışda onun tərkibinə baxmalıyıq. Yəni qatqılı olmamalıdır. Sırf təmiz zeytun yağını da məsələn bir çay qaşığı əlavə eləsək, heç bir zaman o kofenin rəngi sizin dərinizə keçə bilməz. Bilirsiniz? Sizə belə gəlir. Dəmlənmiş yox, dəmlənməmiş. Onun da qalığı. Yox, bilirsiniz biri var qalığı, biri də var üyütdüm. Bəli. Üyüdəndən sonra istifadə eləyirəm. Siz onun suyunu istifadə etmirsiniz ki, Tacirə xanım. Onun dibini istifadə eləyirsiniz. Tacirə xanım, dəmləmirəm, içmirəm, üzünü içib dibini töymürəm. Üyüdürəm. Bəli. Dəmlənməmiş. Niyə bir-birimizi heç bir olmamışdır ki, başa düşməyək. Yox, biz hər zaman. Siz kofeni üyüdürsünüz. Bəli. Üyüdükdən sonra onu dəmləyirsiniz. Sonra bəli. İçirsiniz. Yerdə qalanını zay eləmirsiniz. İnsanlar var fala bəli. Baxır. İnsanlar mən da var ki, o söz. Duş qəbul edir. Yox, niyə ki? Yəni, baxmasam da... Bax, o fala baxılan o... kofi var. Aha. Bax, onu biz skrab əvəzinə işlədir ihtiyacı. Məndə o fala baxılan kofeni, yəni dəmləməmiş istifadə edirəm. Dəmləmə. Yox, yox, elə olmaz. Başa düşdüm. Yox, onu olmaz. Çünki onu dəmləyirik. Siz düz deyirsək ki, siz onu dəmləməsəniz, onu istifadə etsəniz, Tacirə xanım, onun deməli həqiqi də onun rəngi sizin üzünüzə çökə bilər. Çox üzr istəyirəm, bir-birimizi anlamadıq. Şükür. Mən dərimin tündləşməsi üçün onu istifadə eləyirəm. Hə, o olur. Salariyə getmirəm, müxtəlif məsəl üçün saqarın biraz uzun müddət, yəni qaralmanın biraz uzun müddət qalması üçün, yəni həmin məsələn, hətta siz istəyirsiniz üzünüzün rəngi biraz tünd olsun, sadəcə biz işlətdiyimiz sarı yer kökü var. Aha. Onun da suyuyla siz üzünüzə vursanız, bəli, onu yəni da onun da rəngi üzünüzdə qala bilər. Amma mənə elə gəlir ki, inandıram sizi ki, Tacirə xanım, bizim qadınların 99% sevirlər biraz dərisi
ağ rəngdə olsun, biraz açıq rəngdə olsun. Onsa hətta biz özümüzü nə qədər qaraltsaq da bu işıqların altında o effekti verə bilmirik. Ha qaraldıb çıxırıq, onsuz da efirdə baxanda baxırsan ki. Yox, efir efir Tacirə xanım, efir bəzən məcburən siz yəni geyiminizə uyğun, yəni söhbətinizə uyğun, mövzunuza uyğun sizin istəyirsiniz ki, saç düzümünüzdə, üzünüz rəngi də yəni ona uyğun olsun, çalışırsınız və hər zaman ona nail olursunuz. Bunu mən sizə deyim. Ancaq bizə müraciət edən, şəxsən mənə müraciət edən xanımlar deyirlər ki, o Zita xanım, mənə elə bir krem verin, elə bir maska verin ki, mən biraz dərim ağarsın. Mən ona başa salıram ki, sizin boyun nahiyəniz, qol nahiyəniz, yəni ağ deyil, siz heç cürə, yəni ağdan da gözəl rəng var, buğdayı rəng var, tünt rəng var. Siz nə üçün çalışırsınız? Siz belə də gözəlsiniz. Sadəcə elə kremlə istifadə eləməlisiniz ki, üzünüz təravətli olsun, üzünüz baxımlı olsun, parlaq olsun. Bu dərinin sağlamlığıdır. Yəni bir daha da Tacirə xanım, biz bu verdiyimiz məsləhətlər çox önəmlidir hər kəs üçün, bizi dinləyənlər üçün. Ancaq o demək deyir ki, nə kosmetoloqa, nə vizajistə müraciət eləmək lazım deyir. Çünki bilirsiniz, mən bu sözü nə üçün təkrar edirəm? Bu yaxınlarda mənə bir xanım müraciət eləyibdi. Yəni üzündə böyük bir problemlər var. Səpkisi var, nəsə böyük bir problemlər var. Mənə deyir ki, Zita xanım, siz nə məsləhət verirsiniz? Mən hamısını yazıram, eləyirəm. Mən bir daha da təkrar edirəm. Mənim verdiyim məsləhətlər yalnız və yalnız sağlam dəri üçündür. Əgər kiminsə üzündə o səpkilər var, kiminsə üzündə o problemlər var, dermatoloqa müraciət eləməlidir, kosmetoloqa müraciət eləməlidir və onun yaranma səbəbini bilməsə, heç kim ona eləməyə. Bir daha da bunu deyim Tacirə xanım. Yəni qış zamanı biz bəzən üzümüzün soyuqluğunu hiss edirik və elə bilirik biz onu hansısa kremlərlə aparmalıyıq. Yəni hardansa internetdən mi oxuyuruq? Kör təbii aldığımız kör təbii. Xeyr, bu belə deyil. Bu yaxınlarda məsələn mənə bir xanım müraciət eləyibdi. İnanın ki, üzü o qədər bütün yəni o mənə belə izah eləyir ki, yəni dağ tərəfdə yaşayır ki, bu soyuqdan da ancaq bu deyir və düzgün etmədiyi bir halda, yəni elə bir demək olar xəstəlik var, rezatsiya ona deyirlər. Və o elədikləri daha da çox onu artırıbdır. Qıcıqlandırır. Düzdür, mən ona məsləhət gördüm ki, siz mütləq dermatoloqa müraciət eləməlisiniz. Əgər elə bir problemlər varsa, hər kəs mənə elə gəlir ki, özünə ayda bir dəfə mi, 10 gündən bir mi, 2 aydan bir mi, yəni məsləhətə də olsa, yəni kosmetoloqa müraciət olunmalıdır. Bu da pullu deyil. Xeyr, məsləhət ancaq pulsuzdur. Bəli. Hər bir yerdə məsləhət pulsuzdur. Yəni onu qeyd eləyək. Ancaq Zita xanım, siz çox düz vurğuladınız. Yenə deyirəm, Zita xanımın burada verdiyi məsləhətlər sağlam dəri üçün düzgün qulluq vasitəsidir. Ancaq sizin dərinizdə böyük bir problem varsa da, əksinə Zita xanımın verdiyi məsləhətlər sizə əks təsir göstərə bilər. Çünki onun səbəbi aşkar olunmalıdır. Səbəbi aşkar olunduqdan sonra isə artıq onun əlacı çox asan olur. İndi bizim fasiləmiz var. Fasilədən sonra mən fikirləşirəm ki, artıq Zita xanım maska reseptləri verəcək. Onda fasiləmizdən sonra. Fasiləyə gedirik. Thank you.
Çox sağ olun uşaqlar. Səhv eləmirəmsə xəttə tamaşaçımız var idi, hə bizim. Alo. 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 Sabahınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Necəsiz? Çox sağ olun. Buyurun, eşidirik sizi xanım. Sualım kosmetoloqa idi. Aha, buyurun. Qışda üzdə biraz səpkilər olur. Aha. Əsasən də soyuq havaya çıxanda. Mən kosmetoloqa müraciət etmişdim. Bununla bağlı, amma onun verdiyi maskalar heç bir effekt vermir. Hı-hı. Yaşınız, 20. Dəri tipiniz? 20, yağlıdır. Dərim yağlıdır. Yağlıdır. Buyurun Zita xanım. Əvvəllə səpkilər soyuqdan əmrə gəlmir. Əgər siz hansısa kosmetoloqa müraciət eləmişsinizsə, yəqin ki, o sizə səpkiyə qarşı nəsə veribdir. Ancaq qış aylarında sizin bir başqa bir probleminiz var. Üzünüzün yağlılığındandır artıq sizin bu səpkiləriniz. Mən yenə də sizə efir vasitəsilə heç nə deyə bilmərəm. İndi hansı kosmetoloqa müraciət eləmişsinizsə, siz düzgün yaranmış səbəbləri desəniz, siz də ona aid olan maskalar verər. Bir də sizə mütləq və mütləq o yağlılığı qurutmaq lazımdır. Yəqin ki, bütün üzünüzdədir o səpki, yoxsa hansısa hissələrinizdədir? Yox, bütün üzünüzdə olur. Alnınızda olar yəqin ki. Alnınızda. Yəni, o hissəniz sizin daha da yağlıdır. Çalışın, onu biraz qurudasınız. Yəni, qurutmaq vasitəsi də siz səpkili üzə xanım, təmizləmək olmasa, yəni biraz tərkibində spirt tərkibli losyonlarla silsəniz, yəni onda gedə bilər. Siz bilmirəm, Gəncədə yaşayırsınız yoxsa harda yaşayırsınız? Zəngimiz Lənkərandandır, Zita xanım. Lənkərandandır. Bir daha da kosmetoloqa müraciət edən bir vaxt siz dərinizin başqa bir problemləriniz olduğuna görə, yəni çalışsın o sizin dərinizdə olan, yəni alnınızda olan o yağlılığı götürsə, o da yenə də sizin səpkiniz sönə bilər. Tamamilə gedə bilməz. Siz soyuğa çıxanda belə səpkilər olur. Yox, soyuğa ona görə sizin səpkiniz var və soyuğa da çıxanda əlbəttə o daha da çox bilinir. Ancaq sizin səpkiləriniz yəni otağa girən zaman sönüb getmir ki, bu sizdə var. Yəni, düzgün müalicə almalısınız. Mən efir vasitəsilə yenə də çox üzr istəyirəm. Səpkili üzə heç nə deyə bilmərəm. Bir az əvvəl Cansu xanım, biz bunu qeyd etdik ki, əgər dərinizdə ciddi bir problem varsa, bizim verdiyimiz məsləhətlər sizə əks təsir göstərəcək. Yəni, siz dəqiq bunun səbəbini aşkarlamalısınız, araşdırmalısınız. Yəni, bir kosmetoloqa, kosmetoloqun məsləhətindən sonra dermatoloqa müraciət etməlisiniz. Bir müalicə, bir müddət müalicə götürdükdən sonra artıq qulluq üçün bizim verdiyimiz məsləhətləri eləsək, sizin üzünüzdə heç bir səpki olmayacaq. Xanım, əgər xəttədirsə, yəni dərinizi qurumaqdan ötürü, amma yenə də sadəcə olaraq o biraz o səpkinizi quruda bilər və yenisi əmələ gəlməməyinin qarşısını ala bilər. Yəni, o, siz deyirsiniz ki, alın nahiyyəsindədir. Bir dənə yumurtanın ağını yaxşı-yaxşı çalırsınız və məsələn, bir çay qaşığı qədər limonun şirəsindən bütün deməli alnınızı, ümumiyyətlə onu üzə də vurmaq olar. Yəqin ki, ola bilməz ki, sizin tək alnınızda o yağlılıq olsun. Yəqin qarışıqdır sizin dəriniz. Buna görə də bu maskanı etsəniz, o quruda bilər. Amma o demək deyil ki, bu səpkinin qarşısını alacaqdır. Yenə də siz kosmetoloqa müraciət edin. Təşəkkür edirik zənginizə görə. Çox sağ olun. Aynura xanım, deyəsən işinizi bitirirsiniz. Makiyaj tamamlandı həm. Yəni, bunu biz həm sadə gündəlik də istifadə eləyə bilərik. Hər kəsin də bacardığı bir... Bəli, mən elə çox... Hər kəsin bacardığı da deyirik, yəni ki, belə götürəndə qıraqdan baxana döyüş asan gəlir. Bir də görürsünüz, baxırıq, deyirik, nə var ki? Ancaq istəyəndə ki, bunu eləyək, alınmır. Alınmır ki, alınmır. Bəli, çox xanımlarımız var ki, özləri çox qəşəng məşğul ola bilirlər, yəni keçək. Amma çox xanımlarımız da düz deyirsiniz. Alınmayanda gərək ki, bizə müraciət eləsin. Aha, alındırmaq üçün də yəni dəqiq izləmək lazımdır. İzlədikdən sonra mən fikirləşirəm ki, ən azından gündəlik gözəl makiyaj etmək üçün hər bir insan bunu bacarar. Ancaq belə götürəndə doğrudan da indi çox belə nəzərə çarpan makiyajdan çox, istifadə olunmur. Yəni ki, makiyajdan qabaq nələr istifadə olunur, yəni ki, qışda necə qorumaq lazımdır, ən çox onları vurğuladıq. Yəni ki, bax, dodaqları da istifadə edəndə, əvvəlcədən mən xanımın dodağına mat pomada sürtdüm, yəni indi dəbdə olan dodaq boyasıdır. Ki, yəni parıltısı olmasın da, yəni matvı. Onun da altından mütləq, yəni, gigiyenik palmalardan istifadə eləmək lazımdır ki,
Yəni dodağımız nəmlənsin. Mən xanımımıza əvvəlcədən istifadə elədim. Qış mövsümüdür. Yəni ki, də dodağımız çox quruyur. Qurumamağı üçün, yəni ki, dodağın altından pomadanın altından, yəni dodaq boyasının altından mən nəmləndirici istifadə elədim. Hətta dodaqda belə. Ha, çox gözəl. Ancaq bundan da əvvəl dodağa necə qulluq etmək lazımdır? Zita xanım artıq hazırlaşıb, bir az sonra deyəcək. Ancaq mən istəyirəm ki, xanımımızın işini yekunlaşdıraq. Zita xanım da vurğuladı. SPF-li kremlərdən mütləq istifadə eləmək lazımdır. Yəni kosmetoloqlarımızın kosmetoloqlarımız verdiyi SPF-li kremlərdən istifadə eləmək lazımdır və yaxud da ki, bisfenol kremlər də seçəndə mütləq tərkibinə baxmalıyıq ki, SPF tərkibi nə qədər yüksək olsa, o qədər yaxşıdır ki, yəni bizim üzümüz, dərimiz qış aylarında, yay aylarında, yəni xarab olmasın. Yaz fəslində lap çox lazımdır ki, yəni ki, yaz fəslində üzümüzə ləkələr düşür. Ona görə də mütləq ki, SPF-li kremlərdən istifadə eləməliyik. Nizita xanım özü məsləhətlərini verər. Mən başa düşmədim, bu musiqi nə idi? Yəni, mənim də sevimə düşdüm, ritim dəyişmişdi. Məni də özünüzə bənzətmişsiniz. Aynurə xanım danışa, fikrim birdən getdi musiqiyə və başladım oynamağa. Bilirsiniz nədən Tacirə xanım? Nədən Zita xanım? Çünki siz gərginliyi azaldıram. Gərginlik yox. Aynurə xanım o qədər gözəl bir makiyaj edibdi. Sizin əhvalınız yox, paxılınız yox. Sizin əhvalınız daha da gözəl oldu. Ona görə də bəzən görürsən insanın əhvalı olmayanda o musiqi demək olar ki, ona xoş gəlmir. Nə qədər də gözəl musiqi olsa, eləmi? Ancaq insanın əhvalı gözəl olanda ona bir halda ki, bizim belə gözəl musiqiçilərimizin musiqisi xoş gəlməyə bilməz. Zita xanım, siz elə deməyin, siz niyə görə? İndi ətrafdakı bu əziyyət çəkən bizim bu tatşu ailəsi deyəcək ki, kəş Tacirənin əhvalı həmişə biraz pis olsun ki, əhvalı yaxşı olanda kənardan gələn çıx səsini də tutur. Yəni, bu olsun musiqiçilər, bu olsun, məsəl üçün, kənardan da əziyyət çəkən bizim səs rejissorlarımız var, ondan sonra burada bizim operatorlarımız var ki, hansı ki, 2 saat müddətində ayaq üstə dayanırlar, yəni hərəkətdə olurlar. Yəni, deyəcəklər, Tacir xanım, əhvalı qoy, biraz pis olsun ki, heç niyə fikir verməsə, əhval yaxşı olanda... Yox, onlar elə şey sizi arzulamazlar, çünki siz həssas adamsınız. Necə olsam, çox istəyirlər. Ancaq bura niyə keçmişəm? Yəni, Aynurə xanımla burada da asanlıqla danışırdım. Keçmişəm ki, salat hazırlayam, elə bahanə eləyirəm, yəni vaxt uzadıram. Mən də dodaqla danışa bilərəm. Siz də söz verirsiniz ki, hə, dodaqla danışa bilərəm. Yox, söz verirəm. Bilirsiniz, Aynurə xanım veriliş başlayanda dedi ki, bu ilki dəb, yəni dodaqlara yəni bir az da daha da həcm vermək, daha da rəng vermək. Mən Aynurə xanımdan çox razı. Ancaq dodaq bugünkü gündə qış aylarında, yəqin ki, hər kəs məndən çox razılaşar. Yəni, qışda biz dodaqlarımızın nə qədər problemdə olduğunu hiss edirik. Yəni, mən inandırıram sizə ki, elə bir insan yoxdur ki, yəni, havaya çıxan bir zaman dodaqları çatlamasın, dodaqları qabıq bağlamasın və bəzən insanlar görürsünüz ki, onu belə qopardırlar, qanamaq dərəcəsində bəli, olur o dodaqlar. Bir qat soyurlar. Bəli, çox-çox, özü də inandıram sizə ki, çox ağrılı olur. Və bunu necə etmək lazımdır ki, bunu aradan götürmək lazımdır. Əvvəla, dodaq boyası seçim edən bir zaman, əlbəttə, rəngini nəzərə alaraq, yəni Aynurə xanımla mən çox razılaşıram, hansı dodaq boyasından istifadə etmək lazımdır? Məsələn, biz satışda gedirik, yəqin ki, mənə elə gəlir ki, özünə dəyər verən insanlar, özünü çox istəyən, sevən bir qadınlar, əgər dodaq boyası alırsa, hansısa bir normal bir mağazalardan onu əldə edirlər və onun tərkibini oxuyurlar. Belə bir iki cürə, yəni elə bir pomad demək olar ki, dodaq boyası yoxdur ki, onun tərkibi üzündə yazılsın ki, qoruyucu bir dodaq boyası. Ya yazılır nəmləndirici, ya yazılır ki, qidalandırıcı. Mənlə razılaşarsınızmı? Bəli, bəli, bəli. Məsələn, nəmləndiricini nə üçün qış aylarında biraz az istifadə etmək lazımdır? Çünki nəmləndirici istər-istəməz biz dodağımızı nəmlədirik. Bayaq üzümüzdən söhbət etdiyimiz kimi və soyuq havaya çıxan bir vaxt o nəmlilik daha da o soyuqdan soyuğu özünə çəkir və bizim dodaqlarımız daha da çox çatlayırlar, qabıq bağlayırlar. Ancaq, məsələn, qidalandırıcı bu dodaq boyasında biz onu əldə edəndə yazılır ki, məsələn, qidalandırıcı bir pomada, dodaq boyası.
O boyada deməli tərkibində mütləq və mütləq piylər var. Mütləq və mütləq yəni duru yağlar var. Buna görə də bizim qışda mütləq və mütləq biz o dodaq boyalarından istifadə etməliyik. Və rəngini indi əlbət ki, hər kəs özünə uyğun olan rəngdən istifadə eləyə bilər. Amma bir halda ki, məsələn, görürük ki, indi məsələn, bəylərimizdə mi, yoxsa məsələn, xanımlar var ki, ümumiyyətlə heç boyadan istifadə etmirlər. Ev şəraitində sadəcə olaraq, məsələn, bir çay qaşığı kəsmik götürürük, bir çay qaşığı da yağlı bir xama götürürük. Bunu yaxşı-yaxşı qarışdırandan sonra biz dodaqlarımıza bunu maska şəklində vururuq. Əlbəttə, heç onu yumamaq da olar, elə-belə biz onu utsaq da olar, yəni yesək də olar. Heç bir gözəl də demək olar ki, tamı var. Ancaq gündə 2 dəfə, 3 dəfə onu etsək, çox gözəl fərqin görərik. Məsələn, balın özünü, təkcə balı götürürük, yəni dodaq nahiyəmizə yenə sürtürük və sürtəndən sonra, əlbəttə onu o dəqiqə demək olar ki, yemək lazım deyil, heç olmasa bir 20 dəqiqə qalandan sonra... 20 dəqiqədən sonra yeyərsiniz, yeyə bilərik bunu. Mən onu 20 dəqiqə saxlaya bilmirəm. Yer, saxlaya bilərsiniz. Bilmirəm. Əgər saxlaya bilmirsiniz, yediniz bir daha da vurun, problem deyil. Hə, yəni, elə yanıma qoyun yedikcə... Bəli. Sonra məsələn içdiyimiz o deməli bir dəfənlik çaylar var. Aha. Onu deməli biz yaşıl mı yoxsa rəngli mi? Yaşıl olsa daha yaxşı olar. Hı-hı. Yəni onu istifadə edəndən sonra o demək olar paketdə olan çayla biz dodaqlarımızı silsək Hı-hı. Yəni o qabıqlama aradan gedər. Çox gözəl. Zita xanım, icazə verərdiniz, üzr istəyirəm, sözünüzü kəsirəm. Mən də salatımızın reseptini deyim. Dinlərim. Çünki təbii ki, qulluqla bərabər gözəl ola bilərik. Ancaq biz gərək daxildən özümüzə qulluq eləyək ki, daha da gözəl olaq, daha da sağlam olaq. Sağlam olmasaq, Zita xanım nə deyir desin, heç bir şey alınmayacaq. Ona görə də tərəvəzlərdən, meyvələrdən, bolluca istifadə etmək lazımdır. Bu qidalardan da hansılar daha vacibdirsə biz çalışırıq ki, onlardan gündəlik verilişimizdə kokteyllər hazırlayaq, salat reseptləri verək. Bugün də kələmdən istifadə edəcəyik. Bax, kələmdir, çuğundurdur, bir də yer köküdür. Heç bir şeyi bişirməmişik. Yəni, bişirmədən bunları istifadə edəcəyik. Əgər könlünüz çəkirsə, buna bitki yağı əlavə eləyə bilərsiniz. Yox, könlünüz çəkmirsə, mayonezdən istifadə eləyə bilərsiniz. Samanvari doğruyuruq bizim kələmi. Sürtgəçdən bir ədəd, haradasa burada kiçik kələm var. Mən fikirləşirəm ki, salat hazırlamaq üçün o qədər də miqdar lazım deyil. Bunu da evdə ailə üzvlərinə görə dəyişə bilər miqdarı. Bir ədəd çuğundur, 2 yer kökü, 150 qram toyuğun döşətini əlavə edirik, 150 qram kələm, duz, istiot artıq bu zövqə bağlıdır. Bunu əlavə elədik birinci kələmi bizim salatın içərisinə. Sonra çuğunduru əlavə eləyirik, qarışdıra-qarışdıra. Mən bizim bu profesional təcrübəli aşbazlarımızdan salatı əllə qarışdırmağı öyrənmişəm, Zita xanım. Onu siz əlcək yiyirsiniz. Hə, çox gözəl həm qarışır, həm də asan olur. Toyuğun döş ətini samanvari doğrayıb əlavə eləyirik və yerdə qalan bütün tərəvəzlərimizi əlavə etdikdən sonra bunu yaxşıca qarışdırırıq. Bu salatı hazırlamaq istəsəz, təbii ki, bura duz əlavə etdiyimizə görə bizim burada tərəvəzlər su verə bilər. Ona görə də hazır vəziyyətdə soyuducunuza qoya bilərsiniz. Yedikdə artıq onun duzunu zövqünüzə görə əlavə edə bilərsiniz. Biz mayonezdən istifadə edirik. Bitki yağı ilə də çox ləzzətli olur və bir şeydə hər zaman qeyd edirik ki, qətiyyən kələm tərkibli salatlar hazırlayanda onun içərisinə duzu əlavə eləyib sıxmayın. Çünki artıq o duzu əlavə eləyib kələmi öldürdükdən sonra onun həm bütün vitamini gedəcəkdir, həm də su verməyə başlayacaqdır. Elə təbii hazırlasaz çox gözəl olur. Tərəvəzləri doğramaq biraz çətinlik çəkə bilər, çox vaxtımızı apara bilər. Ancaq yerdə qalan proses mənim ən sevdiyim prosesdir ki, Zita xanım. Doğradıqdan sonra bunu qarışdırmağa nə var ki? Ən asan da artıq bunu soyuducudan götürüb yeməkdir. Belə. Durdun da, birinki gündə Tacirə xanım, bu qış aylarında biz çox vitamin çatışmamazlığı ilə rastlaşırıq. Və indi mən diqqət yetirdim, siz hamısını deyirsiniz çiğ vəziyyətdədir. Hamısı çiğ vəziyyətdədir. Çiğ vəziyyətdə bizim ona çox böyük ehtiyacımız var. Hı-hı. Bu, doğrudan da hər kəsin dərisi gözəl olmaq istəyirsə,
saçları gözəl olmaq istəyirsə, dırnaqları gözəl olmaq istəyirsə, mütləq belə salatdan istifadə etməlidir. Çox gözəl. Yəni qidasına fikir verməlidir. Bəli, bəli, bəli. Həm də bütün tərəvəzlər çiy olduğuna görə vitaminləri tərkibində qalır və nuşicanlıqla yeyirsiniz. Bu da bizim bugünkü salatımız. Anura xanım, bitirmi bizim xanımımız? Bəli. Yəni xanımımız bitir də deyəndə makyajı bitirmi? Leyla, sən bugün yəqin ki, harasa getməlisən bu gözəlliklə, yəni... Saç düzümümüz qalıb, hə? Bəli. Mən düşünürəm ki, siz bunun öhdəsindən 2 dəqiqəyə gələrsiniz ki, fasiləyə gedənə qədər xanımımızı bu da podiuma çıxaraq. Hə, Zita xanım. İstədim Aynura xanım bitirsin, elə fasilədən əvvəl xanımımızı təqdim eləyək. Bəylər, ümumiyyətlə, xanımlar çox makyaj eləyəndə sevmir. Siz necə? Hə, Namik, sənə qız bəyənməyə gedəndə gərək özüm gedəm. Deyirlər, ümumiyyətlə, qız bəyənməyə gedəndə səhər tezdən getmək lazımdır. Hə, onda makyajsız olur da, ancaq xanımlar var ki, çox tədbirlidir. Necə ki, gedirlər, şəkil çəkdirəndə deyirlər, məni çox gözəl çək, bu günləri sevgilimə şəkil göndərəcəm, qaynanam elçi gələcək. Çox gözəl düşməliyəm, gəlib görürlər, nə, bu kimi idi, bu şəkildəki qız kimi idi belə? Ancaq insan nə var, odur. Azərbaycan xanım, biz fikirləşirik, hər şey öz qədərində yaxşıdır. Yəni, nə makyajsız, nə çox makyajdır. Orta bir səviyyədə makyaj bizim xoşumuza gəlir. Sən onu bilirsən ki, yəni sən ipə sapa yatan insansan, ancaq yerdə qalan bizim musiqiçilər heç vaxt səndən razılaşmırlar. Məcbur eləmə. İş baxımından razılaşa bilərsiniz, ümumi bir fikrə gələ bilərsiniz. Ancaq bu həyat var, bu şəxsi həyat var. Orada heç kimin yerinə məndən sənə bir bacı məsləhəti. Mənə elə gəlir ki... 2016-cı ildə bacı olmuşam, artıq analığı kənara qoymuşam. Hiss eləmədiniz, hə? O qədər diqqətsizsiniz ki... Hə, hamımız, bax, hamımız, yenə də hamının yerinə danışdı, fikir verirsiniz. Bu insan danışanda tək öz yerinə danışmır, ümumi danışır. Məcbur halda, məcbur halda. Ancaq elə şeylər var ki, doğrudan da hər ənin öz şəxsi fikri var da. Bir də görsən, uşaqlar, bizdən kim deyir, amin idi, səhv salaram, üzr istəyirəm, əgər səhv salsam. Mən, məsələn, Rəşidimmi, ya Namikimmi, ya Mətləmmi fikrinlə razıyam. Kimdir? Səz elə, amin. Razıyam. Ancaq kənarda Aminə bir sözdür. Ah, ah, ah. Aminin fikri ömür boyu heç kimin fikrindən üst-üstə gəlmir. Yəni, tam fərqlidir. Elədir, elə deyil. Mən sizi artıq oxumuşam, uşaqlar. Mən sizi oxuyub qutarmışam, indi kitab kimi vərəqləyirəm. Yəni, əvvələ, axıra gedirəm ki, görüm, başqa nələrsə, qaçırdığım bir şeylər var, unutduğum, gözdən qaçırdığım bir şeylər. Ancaq görürəm ki, yox, yoxdur. Bəh, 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 bəh. Əla, Aynura xanım, çox az qalıb vaxtımıza. Mən də bitirirəm. Yəni, mən istəyərdim ki, fasiləyə gedənə qədər ancaq deyəsən çatmayacaq, hə? Çatırıq, çatırıq. Yaxşı, fasiləmiz var. Fasilədən sonra artıq Aynura xanımın əl işini təqdim edəcəyik və xanımımızın gözəlliyini görəcəksiniz. Super. Hə, Aynura xanım da bitdi, xanım da bitdi. Gəl indi, Leyla xanım, bir podiuma, bir podiuma ifası. Podium deyən kimdə hamı mənim yanıma gəlir axı. Thank you.
musiqi ifa elədiniz ki, yəni doğrudan da qaça-qaça çıxmaq lazım idi. Bir podiumda yemək üçün bir belə də məsələn də indi biri var ki, çıxardırdı xanımı. Bir yavaş-yavaş xanım bir gedədi. Leyla da elə bir ki, elə tələsirdi ki, qaçdı getdi əlimizdən. Əla Anürə xanım, super gəlin, əyləşin. Bu dihtaban ayaqqablar bu qadınların ən böyük problemidir. Gərək bunu da bir müzakirəyə qoyaq. Burada bir dərin məsləhətlər verək ki, deyirik gözəllik qurbanı tələb eləyir. 2 saat ayaqda dayanandan sonra, 2 saatdan sonra 4 saat lazımdır ki, ayağımızı ayaqqabıdan çıxaraq istirahət edək. Çox gözəl makiyaj etdiniz. Söylədiniz ki, bunu həm ziyafətdə, həm də gündəlik harasa bir yerə, kiçik bir qonaqlığa gedəndə də böyük bir ziyafət, böyük bir tədbirlərdə kiçik də bir qonaqlığa gedəndə də xanımlarımız istifadə edə bilərlər. Yəni ki, elə xanımımızın geyiminə görə və indiki dəbə görə, yəni turuncu rənglər dediyimdə, yəni bu ilin dəbi turuncu rənglərdir. Daha yarki rənglər pomadalardan istifadə olunacaq dəbdədir. Saç rəngləri bəs necə? Bir də xanımın saçında artıq buruq saçlar etdiniz. Yəni buruq saçlar da dəbdə olacaq, yoxsa necə? Buruq saçlar, yəni belə də, yəni ki, bilirsiniz necə? Sadə yığımlar. Siz fikir verdinizsə də belə çox boş, çox buruqlu təbii saçlar. Təbii buruqlardan istifadə edib. Düz desəm, mən başqa bir şey eləmək istəyirdim. Bugün vaxtımız məhdud olduğu üçün elə bunu elədik. Yəni ki, sadə buruqlardan istifadə edib, su dalğası buruqlardan istifadə eləsək, yəni bu ilin dəbidir su dalğası buruqlar. Çox gözəl. Bəs saç rəngləri, hansı saç rəngləri dəbdə olacaq? Siz hər zaman söyləyirsiniz ki, insanların özünə yaraşan saç rəngləri, yəni ki, kimə nə yaraşırsa o olmalıdır. Ancaq dəbli tonlarını dəyişmək. Tondan keçmək istəmirlər də, yəni ki, eyni saç rəngində də qalmaq yaxşı deyil. Yəni ki, saç rəngləri bu il daha çox yenə kölgəli saçlar, balyajlı saçlar dəbdə olacaq. Yəni ki, bu il 2016-nın, 2015-in axırlarında da gördük o elə saçları. Yəni ki, keçid eləyəndə biz o saçlarla keçid elədik. Yəni, balyajlı saçlar bu il daha çox dəbdə olacaq. Yəni ki, balyajlar da bilinməməlidir. Yenə də deyirəm, təbii olmalıdır. Günəş ışığından məruz qalıb, açılmış kimi bir görünüm olmalıdır. Yəni, sırf görmək lazım deyil ki, eyni burada saçın başqa rəngdir, orada başqa rəngdir. Yəni ki, saçları elə rəngləmək lazımdır ki, balyajları elə atmaq lazımdır ki, yəni ki, saçda onun izi xətti bilinməsin də. Ən yaxşı uğurlu balyaj o balyajlardır. Gözəl, bax, biz hər həftə demək olar ki, gözəllik haqqında məsləhətlər veririk, necə gözəl olmaq lazımdır, nələrə diqqət yetirmək lazımdır. Heç qaşlardan danışmırıq. Bəs qaşlar necə olmalıdır? Təbii qaşlar dəbdə olduğu bilinir. Qaşlar bu il, düzü desəm, hər xanımın riski eləmədiyi qaşlardır. Qaşlara demək olar ki, bu il heç dəyməmək lazımdır o dərəcədə. Yəni ki, tamamilə az götürmək lazımdır qaşlar, qalın qaşlar bu il dəbdədir. Yəni ki, bu ilin dəbi qalın qaşlardır. Fikir verirsinizsə də ki, bizim yəni, ünlü xanımlarımız da eləyir. Az bir miqdarda qaşlardan götürürlər. Yəni ki, qalın öz formasında saxlamaq daha çox dəbdədir. Amma o da hər insana yaraşmır. Onu demək istəyirəm ki, hər insana yaraşmır. Yaraşacağı qədər qalın saxlamaq lazımdır qaşları. Yəni, üz cizgilərimizə yaraşacağı qədər qalın saxlasa daha yaxşıdır. Lap da o nazik qaşlara. Zidə xanım, səhv eləmirəmsə, əgər səhvim varsa düzəldərsiniz. 50-ci illərdə mi, yoxsa ondan lap irəldə mi, xanımlar qaşlarını yerindən təmizləyib, qələmdən, çox nazik qələmdən istifadə edirmişlər. Yox, dəbli xanımsız, mən sizə 50-ci ilə qaytarmıram. Yəni, bu demək deyil ki, mən dəbli... Sadəcə bir zamanlar, çünki... Yox, düz deyirsiniz. Son illərdə, yəni, hər kəsimiz onunla rastlaşmışıq. Hətta bu tatuaj dəbdə olan bir zamandan, mən sizi inandıram, o qədər gözəl... Qaşı olan xanımlar olubdur, ancaq yerli dibli onu demək olar götürüblər, bir daha da onu, yəni başqa formada. Ancaq inandıram, bəzən elə formada eləyirdilər ki, heç demək olar ki, forması dəyişilməyib. Ancaq bircə görsünlər ki, bunda tatuaj var. Bilirsiniz, o zaman qaşları götürmək olar ki, tamamilə. Amma yəqin siz də mənə razılaşarsınız ki,
Qaşda tük hər zaman eyni bir vaxtda çıxmır. Elə, məsələn, birdən görürük ki, biz təmizlədiyimiz bir zamanda istədiyimiz formanı almaqdan ötürü, yəni o yerə artıq da demək olar ki, tük də çıxmır. Mənə elə gəlir ki, mən Aynurə xanımla razılaşaram. Düzdür, mən də çox izləyirəm dəbi. Qalın qaşlar mənə elə gəlir ki, hər üzə yaraşmaz. Artıq biz onu öyrəşmişik, düzdür, nazik, ya məsələn, qırıq formada olan bir qaşlar. Bir daha da qaş forması biraz şəxsi olan bir dəbdir. Hər kəsə nə cürə yaraşarsa... Ancaq biz dəbi vurgulamalıyıq. Yox, vurgulamalıyıq, problem yox. O qədər, yəni ki, mən dəbdən maraqlanıram hər zaman. Demək olar ki, heç vaxt bilirəm demirəm. Yəni, istər makyajda, istər saçda, yəni ki, bu sənətim olsa da, işlətsəm də, mən bu işi bilirəm demirəm. Hər zaman o iş haqqında maraqlanıram. Yəni ki, hər zaman, çünki öz işimdən zövq alıram. Biri var ki, bu işi zövqüm üçün görürəm də. Mən hətta birdən görürsünüz ki, vizaj elədikdə məndən xanım, qıraqdan bir xanım nəsə də soruşduqda cavab belə verə bilmirəm. Çünki artıq demək olar ki, qulaqlarım eşitmir, gözlərim qapanıram işimə. İşimə çox qapanıram. O tək birdən-birə gəlir. Hə, siz verilişə, məsələn, başqa bir söhbətdən söhbət eləmək istəyirsiniz. Ancaq veriş boyunca, məsələn, çağırdığınız qonaqlarımı, sevdiyiniz işdən mi asılıdır? Yəni, o qədər maraqlı bir mövzuya toxunuruq. Bunu keçən səfər şahidi Tacirə xanım da oldu. Tacirə xanımı işlədik, kraska uzun bir vaxt gedir də. Oturdum mən sonra belə, oturub belə baxıram. Tacirə xanım hiss elədi ki, mən deyir, nədir, gördüyün işdən zövq alırsan, baxırsan. Bəli, o gördüyün işdən gərək zövq alasan. Siz onu görürsünüz, bilirsiniz, ən gözəl iş. Məsələn, mənim yanımda yəni, kimsə gəlirsə, məsələn, mən onu tutaq ki, yüzünü malicə eləyirəm. Onun sonrasını mən hiss eləyirəm ki, bunun üzü nə gözəllikdə, nə təmizlikdə, nə təravətdə olacaq. Elə də siz. Yəni, siz nəyəsə əl vurmamışdan əvvəl onu gözünüzün qabağınızı canlandırırsınız. Tacirə xanım da, eyni, bilirsiniz bu nədən asılıdır? Hər kəs işini sevən insanlardan asılıdır. Mənə elə gəlir ki, Aynurə xanım da, siz də ümumiyyətlə burada çalışan insanların hamısı sadəcə olaraq elə-belə işə gedirəm, yox, işlərini o qədər sevirlər ki, bayaq siz vurguluyursunuz ki, məsələn, operatorlarınızdır, rejissorlarınızdır, saatlarla pult qabağında əyləşirlər. Onlar öz işlərindən zövq almasalar, öz işlərini sevməsələr, bu mümkün deyil. Yəni, gedim, bu, məsələn, deyək ki, hansısa məhsədə işləyirəm, elə gedim, saat 8-də qol çəkim, saat 6-da qayıdım, gəlim, yox. Hər kəs işini sevirsə, onun nəticəsini də görür. Elə də Aynurə xanım. Özünü sevən insanda həmişə baxımlı gözəl olacaq. Elə dəbi də baxanda görürəm ki, bu il bu dəbdədir. Tutalım, mən onu baxıram ki, bu mənə yaraşır, onu eləyirəm. Görürəm ki, yox, bu mənə nə qədər olmasa. Yenə ona görə mən vurğuladım ki, qaşlar düzdür, çox qalın qaşlar. Demək olar ki, biz el arasında deyək, qız qaşlar mı dəbdədir. Yəni, əl dəyməmiş. Əl dəyməmiş qaşlar dəbdədir. O da hər kəsə yaraşmır. Mən baxıram da, görürəm ki, eləyirlər hansı da artistlər, yəni ən çox türk artistlərində indi gündəmdə görürük ki, olan, bəli, hə, gündəmdə olan eləyirlər. Mən baxıram ki, yox, Zitaxam, onların Zitaxam, arasında çox, da yaraşan, çoxsuna da demək olmaz ki, şamil eləmək olmaz. Da, qaş da əkildiyinə görə. Çoxsuna yəni, da şamil eləmək olmaz ki, o yaraşır. Yəni, mən baxıram ki, çoxsuna yaraşmır. Yəni, yaraşmadığı halda onu eləmək. Yəni, qədərində də qalın saxlamaq lazımdır. Yox, dəbdir, dəbdir dedəyib, doğrudan da istifadə eləyən xanımlar var ki, dəbə uyğun. Yəni ki, bu budur, yəni bu xanımda mənim fikrim nəzərə çatsın. Tacirə xanım, mən bunu əgər qalın qaşlar dəbdədirsə də, mən baxaram güzgüdə ki, özümə nə qədər, hansı dərəcədə qalın mənə yaraşırsa da, o dərəcədə saxlayaram. Yəni, o demək deyil ki, mən dəbdədir, mənə yaraşmır, qalın qaşları saxlayım, qıraqdan da çirkin görsənim, o mənə heç lazım da deyil elə dəb. Yəni ki, o dəbi eləyərəm. Qalın saxlayaram, yəni ki, qədərində saxlayaram, yəni mənə yaraşacaqdır qədər. Eləcə də bütün xanımların məsələtim odur ki, dəbi baxsınlar, dəbsiz qalmasınlar, dəbi izləsinlər və özlərinə yaraşan dəbi tapsınlar. Hı-hı. Yəni ki, kimə nə yaraşırsa da onu tapsın ki, mənə əgər çox qalın qaşlar yaraşmırsa da, biraz onun qalın saxlayın, dəbdən ayaqlaşın, ayaqlaşmayın demirəm. Yəni ki, qalın saxlayın, amma sizə yaraşacaq qədər qalın saxlayın. Hı-hı.
Çox sağ olun Aynura xanım. Zita xanım, bəlkə bir az da saçlara qulluqdan, yəni baxımlı olmaq üçün dəriyə qulluqdan danışdınız. Dodaq üçün maska dediniz, mən səhv eləmirəmsə. Aha. Ancaq mən istəyirəm sizə keçid verməzdən əvvəl vaxtımıza az qalacaqdı. Yəni məsləhətinizi verərsiniz. Mən Ağ Çiçəyim Gül Salonuna təşəkkür edirəm ki, hər səhər bizim üçün gözəl çiçəklər gətirirlər. Siz də bu cür gözəl çiçəklər istəyirsinizsə, kimin üçünsə hədiyyəlik buketlər bağlatmaq istəyirsinizsə, Gəncə şəhər Şeyx Bahadin 35-də yerləşən Ağ Çiçəyim Gül Salonuna müraciət edə bilərsiniz. Və əgər getmək istəmirsinizsə, bu halda zəng vurub sifarişlərinizi də edə bilərsiniz bu nömrələr vasitəsilə. 022-256-46-56, 055-555-16-00, 055-585-16-00. Buyurun Zita xanım, indi saça qulluqdan. Əlbəttə bizim söhbətimiz bu günləri qış aylarında, yəni bizim bədənimizin açıq hissələrinə, yəni üzümüzdür, əllərimizdir, hətta saçlarımızdır. Biz çox zaman unuduruq ki, yəni bu qış aylarında daha da çox problemlərlə rastlaşırıq. Nədən? Çünki hava artıq soyunca, biz artıq bu şaxtalarla rastlaşdıqca, biz mütləq və mütləq saçlarımızı düzdür, əlbəttə özümüzə yaraşan, məsələn, papaqlarla mı, nə iləsə istitməliyik. Çünki əgər hava çox soyuqdursa, bizim saçlarımızın divi çox soyuğa məruz qalır. Və soyuq olduqca, necə ki bizim üzümüzün dərisi quruyur, elə də bizim saçlarımızın dərisi quruyur. Və quruyan bir vaxt, məsələn, xanımlar deyirlər ki, bizim saçlarımızda qış aylarında kəpəy əmələ gəlir. Kəpəy əmələ gəlmənin də səbəbi, Tacirə xanım, yəni saçlarının divi qurumaqdan asılıdır. Bunu da nə ilə aradan götürmək olar? Əlbəttə, hər bir xanım saçını yəni yumamışdan əvvəl, əgər saçında quruluq varsa, saçlarının dibində quruluq varsa, hansısa bir duru yağı isidib, hətta zeytun yağı da ola bilər, günəbaxan yağı da ola bilər, onu isidib saçlarının dibində sürtsələr, heç saçlarını örtməsələr də, yəni bir 20 dəqiqə, yarım saat saxlayandan sonra saçlarını yusunlar. Məsələn, bu zaman saçlarımızı sadəcə bir qatığı götürək, qatıqla biz əgər saçlarımıza maska etsək, heç ona şampun işlətməyə ehtiyac da yoxdur. Çünki o saçların dibini, quruluğu aradan götürür. Ümumiyyətlə, qış aylarında saçlarımıza daha da çox diqqət yetirməliyik ki, yəni bayaqları Aynurə xanım deyir ki, saç qıranlarla çox rastlaşırıq. Bu nədəndir? Bizim saçlarımızın dibi yaxşı qidalanmayanda, onda bizim saçlarımızın ücləri parça-parça olur. İlk öncə deməli biz saçlarımızın dibinə maskalar etməliyik, məsələn hansısa yağlardan istifadə etməliyik və düzgün şampun seçimində biz ondan istifadə etməliyik. Hətta yumurtanın sarısını biz şampun əvəzinə də işlədə bilərik. Çalışmaq lazımdır ki, ancaq üzüm sirkəsi, alma sirkəsi. Alma sirkəsi. Bəli, çalışmaq lazımdır ki, soyuq aylarda biz mütləq və mütləq saçlarımızı istəyiləməliyik. Yəni, soyuğa məruz qalmamalıdır. Onda saçlarımız hər zaman sağlam olar, Tacirə xanım. Çox sağ olun, təşəkkür edirəm. Əllərinizə sağlıq, ürəyinizə sağlıq, məsləhətlərinizə şükür. Çox sağ olun. Veriliş aparacaqsınız. Yəqin ki, bütün ümumiyyətlə sizin kollektivinizə 2016 düşəri bir il olsun. Hər zaman belə əhval ruhiyyədə olasınız. Bizi də qonaq dəvətində, biz də çalışarıq biraz dəblə artıq görək nədən danışırıq və dəbə uyğunlaşa bilək. Çox sağ olun. Mən Zəriflik Xanımlar Klubunun gözəl xanımlarına təşəkkür edirəm ki, bugün o qədər işin qarşısında gəldi. Zita xanım, siz daimisiniz, ancaq Aynura xanım, siz gəlməlisiniz, məcbursunuz. Aynura xanımın işi çox olur, mən biləm, bu qədər işin qarşısında gəlirsiniz, təklifimizi qəbul edirsiniz. Təşəkkür edirəm, çox sağ olun. Və bizim tamaşaçılarımıza da hər zaman gözəl olmağı arzu edib, bugünkü günümüzün sonuna gəlib çatıb, hələlik deyirik.